Səsim normal gəlir. Bəli. Bəli. Dünən bir çox mövzulara toxunduq. Yəni, ümumi danışdıq da bir çox şeylərdən. Həm kompüterin quruluşundan, həm yeri gələndə o obyekt yönlü proqramlaşmadan və s. Bugün biraz daha konkret olacaq. Daha konkret nümunələrlə danışacaq. Deməli, başlayaq Python'ın və JavaScript'in interpretatorundan. Mən bütün nümunələri belə bir browserdə belə bir şey açmışam, burada göstərirəm. JavaScript'i də Python'ı da. Amma əslində bu göstərdiyim şey əlavə yazılmış bir alətdir ki, belə deyim də, işimizi, yəni dərs deməyi bir növü rahatlaşdırsın və yaxud da bəzi laboratoriya çalışmalarını rahatlaşdırsın. Amma real proqramlar, real proyektlər bu şəkildə yazılmır. Yəni bu şəkildə, daha doğrusu burada yazılmır. Onun yeri başqadır. Python'ın da JavaScript'in də ikisinin də interpretatorunun iki modu var. Bax, buna dəqiq fikir verin. File modu və interaktiv mod. Üzr istəyirəm, dünənki mövzulara aid kimin sualı var? Qaranlıq qalıb. Nə isə. Əgər kiminsə sualı olsa, mənə yazarsınız, mən özümdə qeyd edəcəm. Dərsdən sonra əlavə bir yarım saat, bir saat danışarıq sizlə o barədə. Hə, deməli, real proyektlər, yəni real proqramlar harada yazılır? Burada yazılmır. Bu sadəcə mən bunu bir lövhə kimi, bir poligon kimi istifadə edirəm sizə nələrsə başa salmaq üçün. Bu nədir? Bu özü interaktiv bir alətdir. Jupyter deyirlər buna. Bunun vasitəsi ilə biz, bax görürsünüz nə qədər belə interfeysi, görünüşü nə qədər belə rəngarəngdir, çoxlu imkanları var bəzi şeylər eləməyə. Yəni burada kod parçalarını yazıb xırda-xırda icra eləmək mümkündür. Bu da bizə imkan verir ki, mən sizə dərs deyim bunun vasitəsi ilə. Və yaxud da siz gələcəkdə özünüz götürüb öz kodlarınızı test eləmək üçün mü, beyninizə bir ideya gəlib onu yoxlamaq üçün mü və yaxud da hansısa tapşırıqlarınızı eləmək üçün mü? Jupyter Notebook çox ideal bir şeydir. Amma real proyektlər başqa cürə yazılır. Real proyektlər necə yazılır? Mən dünən dedim sizə ki, deməli, Python kodları və JavaScript kodlarını maşın özü başa düşmür. Yəni, maşın dediyim cihaz, yəni kompüter və yaxud da elə telefonunuz olsun. Yəni, prosesor başa düşmür də, belə deyək. Onu arada çevirən bir vasitəçi var. Bizim yazdığımız kodları maşının başa düşdüyü dilə çevirən vasitəçi var. O vasitəçinin adı interpretatordur. Deməli, Python üçün indi yükləmə videolarını göndərəndə siz də sisteminizə yükləndən sonra artıq bunlar sizdə də olacaq. Misal üçün, Python üçün interpretator, bax, belə bir proqramdır. Yəni, interpretatorun özü də bir proqramdır. O tərcüməçinin özü də bir proqramdır. Bizim yazdığımız kodlar elə bir proqramdır ki, bizim yazdığımız kodları götürür, içərisini oxuyur, fayl kimi oxuyur və içində yazdığımız komandaları pars eləyir, yəni özü başa düşür də, pars eləyir, parçalayır, xırdalayır, çevirir maşın dilinə. Amma nəticədə özü də proqramdır. Mən o proqramı terminal vasitəsi ilə, terminal Windows'da CMD-dir. Salam. Salam, Asək bəy, buyurun. Elşad bəy, necəsiz? Sağ olun, təşəkkür edirəm. Biz artıq başlamışıq, yoxsa... Hə, başlamışıq. Tamam, o zaman, tamam. Çox keçməyib, 5 dəqiqə olar maksimum başlamışıq. Aha, amma bu komandaları biz terminalda ran edirik. Yəni ki, elə bir
Proqram deyir ki, biz bunu exe, yəni Word kimi iki dəfə vuraq üstündə açılsın qrafik interfeys olsun. Çünki bunun özü o proqramlardan deyil də, bu özü interpretatordur. Yəni biz buna proqram deyə bilmərik. Bunun özü interpretatordur. Hansı ki, başqa bir proqramı işlədir. Bir JavaScript-inki isə Node-dur. Node və yaxud da Node.js. Terminalda bu interpretatorları çağırırıq. Amma dediyim kimi, elə təsəvvür edin ki, bu Node.js də, bu Python özü də, bu proqramlar bir insandır. Biz buna nə verməliyik? Biz buna fayl, yəni bir vərəq verməliyik. İçində komandalar yazılıb ki, ala bunu tərcümə elə o birisi icraçıya. İcrası da kompüterdir də. Təsəvvür edin, kompüter onun sağında dayanıb. Biz də bu interpretatorun solunda yaxınlaşırıq əlimizdə kağız ki, ala bunu tərcümə elə ona elətdir. O sağındakı adama elətdir. Onu necə eləyirik? Yəni, loru dildə başa saldığım şey. İndi burada realda necə eləyirik? Deməli, Python komandasını çağırırıq proqram kimi və növbəti probel qoyaraq sənət ki veriyor ki, ala burada komandalar yazmışam. O kompüterdə fayldır da, hər hansı bir fayldır bizim yazdığımız komandaları bir faylın içində saxlamaq lazımdır. Həmən faylın yerini göstərirəm. Bir yerdədirlərsə, elə burada yerindəcə həll edə bilərəm. Gəlin birinci faylın özünü yaradım. Visual Studio kodundan eləyəcəm bunu. Visual Studio kodu da dünən başa saldığımda nədir? Adi editordur. Yəni, adi notepad-lə belə siz bu dəqiqə Python kodları yaza bilərsiniz. İndi mənim yazacağım şeyləri siz adi notepad-lə də yaza bilərsiniz, bloknotla. Yəni, ondan narahat olmuyor. Aha, fikir verdisə, Python fayl, o siyahı ki deyirəm, düzəldirəm də indi mən. O siyahının, o kağızın sonluğu, yəni o faylın sonluğu nöqtə pay ilə bitməlidir. Aydındır. Nöqtə pay, yəni o Python faylı olduğunu bildirir. Bu, onun genişlənməsidir, extensionidir. Misal üçün yazıram dünənki kimi də name Elşad. Biraz dünən danışmadığım şeylərdən yazıram. Print name You are welcome. Belə bir Python kodu yazdım. Amma neynədim? Faylın içinə yazdım. Hələ bu proqram deyil. Bu sadəcə mənim proqramımın mənbə kodudur. Hansı ki, bunu interpretatora indi verəcəm. Deyəcəm ki, ala götür tərcümə elə. Həmən fayl, bax, haradadır. O bayaqki yaratdığım fayl budur, bax, buradadır. Götürürəm onu. Python-ın interpretatorunu çağırıram. Yer gəlmişəm, ustanovqadan sonra Python interpretatoru hər yerdə çağırıla bilir də, yəni o xüsusi bir folderin içində keçməyə ehtiyac yoxdur. Misal üçün, elə bu faylımın olduğu yerdə Python interpretatorunu çağırdım, probel qoyub, test, bayaqki faylımı verirəm, deyirəm ki, ala bunu, indi tərcümə elə, enterə basan kimi, fikir edir, götürdü mənim faylımın içindəki kodları oxudu, başa düşdü və icra elətdirdi prosesorə. 10 dəfə Elşad, you are welcome çıxdı. Əsl Python proqramları bu şəkildə yazılır. İstənilən interpretasiya olunan dillərin hamısının, hamısı bu şəkildə işləyir. Java-da yazılan, JavaScript-də yazılan, Python-da yazılan, kompilasiya olunanlar, bir dəfə kompilatora verir, onu kompilasiya eləyir, ondan sonra o maşın dilinə çevrilmiş kodu artıq interpretator filan ehtiyacı yoxdur da çağırmağa. Birbaşa maşının özünə veririk ki, əməliyyat sisteminin özünə veririk ki, ala bunu icra elətdir. Aydındır, yəni əsl proyektlər bu şəkildə yazılacaq. Gələcəkdə siz proyekt yazanda bu dillərdə, onu götürüb Jupyter Notebook-da yazmayasınız. Jupyter Notebook-da siz dediyim, yəni mən necə ki, sizə xırda-xırda kod nümunələri göstərəm. Siz də o şəkildə, yəni özünüz üçün bəzi testlər filan eləyə bilərsiniz. Amma real proyekt orada yazılmır. Okey. Mən eyni komandanın dəfələrlə istifadə eləyə bilərəm. Bəs notebook, JavaScript necə olur? İndi bir dənə sual oxuyum burada. Səməd bəy, Tofa Səməd. Səməd bəy, üzr istəyirəm, nə baş verir?
Kimdir bu Səməd bəy? Eşidirsiniz mənə Səməd bəy? Nəsə. İndi gəl Node.js-dən danışaq. Node.js Yine yazdı kimse. Səhv yazıb. Kim yazıb bilmədim daha. Səməd bəy ama nəsə olsun eybi. İndi Node.js JavaScript kodlarımızı necə yaradaq? Eyni şəkildə yenə hansısa bir fayl yaratmalıyam. Onun içərisində JavaScript kodlarımı yazmalıyam. Test.js JavaScript faylarının axırı JS ilə bitir. Python'ınki PY ilə bitir. JavaScript'inki test.js ilə. Okay. Eyni buradakı kodlar kimi burada eyni işi görən burada da yazaq for with i. Console log name you are welcome. JavaScript'in de öz interpretatoru var. Onun da adı node'du veya da node.js'di. Bu dəfə də buna öz faylını verirəm ki, al indi sən də bunu tərcümə elə, maşına ver, qoy maşını icra eləsin. Ups. Deyəsən. Hə. JS-dən olan şeyi dəyişdirib node eləmişəm təkcə. Elşad, you are welcome. Kimisə iki fərqli dildə eyni işi görən proqram yazdım sadə bir şey. Bunu yadınızda saxlayın. Real proyektlər bu şəkildə yazılır. Yaxşı, indi gələk Jupyter Notebook'un çıxma səbəbinə. Bunun çıxma səbəbini bilmək üçün hər iki dilin digər bir mod. Mod Azərbaycan dilində necə daha düzgün tərcümə eləyə bilərik? Vəziyyət mi deyək, hal mı deyək? Mod da, yəni ki, mod. Belə yazılır, mod, ingilis sözüdür. Rejim. Aha, olar. Deməli, həm Python'ın, həm JavaScript'in iki rejimi var. Birinci rejimi göstərdim. Bu script rejimidir. Script moddur. Yəni ki, biz proqramımızı yazırıq. Həmən proqramı, yəni fayla yazırıq. Həmən faylı veririk interpretatora. O, onu icra eləyir. İkinci rejim interaktiv moddur. İnteraktiv mod necə işləyir? Yazıram Python 3. Heç bir fayl vermirəm. Enterə basıram. Bax, belə bir vəziyyətə gəldi. Mən Python kodlarımı artıq terminalda faylın içinə yazmadan icra eləyə bilirəm. Bunun üstünlüyü nədir? Bunda da yəni real proyektlər yazılmır. Eyni Jupyter Notebook'da necə testlər eləyiriksə, burada da həmən testləri eləyə bilirik. Yəni onun üçün əslində nəzərdə tutulub. Kiçik-kiçik işlərimizi görə bilirik. Kod yoxluyuruq. Print, name, iflərimizi ilsə. Nəsəsə yaza bilirik. Amma problemli tərəf odur ki, interaktiv mod terminalda işlədiyinə görə terminalda da çox imkanlar yoxdur. Misal üçün, mouse burada işləmir. Deyək ki, mən nəsə bir kod yazdım. For i in range. Amma bu kod hələ son deyil də. Bunun davamı da var. Enter'ə basıb növbəti sətirə keçdim. Amma birdən başa düşdüm ki, həmən burada səhv yazmışam. 10 əvəzinə 100 yazmalıydım. Artıq geri dönüş yoxdur. Yəni, terminalın o imkanları yoxdur deyə. Adi editorlar kimi imkanları yoxdur deyə. Burada işləmək biraz çətin olur. Çıxaq bu moddan. Elə də nodun interaktiv modu var. Yəni, interaktiv rejimi var. Fayl vermədən enterə bassam, interaktiv rejimə keçir. Deyir ki, sən terminalda nə komandalar istəyirsən, yaz, enterə bas, mən icra eləyəcəm. Mən dəstəklədiyim dildə deyir, yaz, enterə bas, icra eləyəcəm. Bayaqki kimi gördünüz ki, icra eləyir də. Console log, hello world. İşləyir. Amma yenə də terminalda olduğuna görə biraz narahatdır. Və götürüblər community, bax, belə bir notebook yaradıblar.
Jupyter Notebook'da yani işleri çok yaxşı görür. Fikir verirsiniz, şeyden terminaldan bayaqkindən ne kadar kat kat rahatdır da. Yani mənə imkan verir. Browser'da açıldığına göre, aslında website falan değil. Yani web server run olur, süni olarak web server yaradılır ve böyle bir interface verilir. Ben buradan ne daxil eləsəm onu götürüp Python'un kernelinde istifa, yani run eləyir veya da JavaScript'in interpretatorunda run eləyir, nəticəni mənə qaytarır ve nəticədə çok rahatdır. Fikir verirsiniz, hələ bir rəngləndirmələri falan da var, podskaskalar da var yeri gələndə. Sətirlərə fikir verirsiniz, belə nömrələmə ilə. Yəni, insan üçün rahatdır deyə bu, yəni, interpretatorların öz doğma interaktiv rejimlərindən daha rahatdır. Aydındır. Amma real proyekt nə burada, nə də interaktiv modda yazılır. Real proyekt script modunda yazılır. Buna ait kimisə sualı var mı? Mənim maraqlıdır ki, siz demişdiniz tapşırıqlar verəcəksiniz. Hal-hazırda göstərdiyiniz kodları yəqin ki, əzbər bilmək lazımdır. Necə edək ki, onu qulaq asıram, dərsə amma tətbiq etmək istəyirəm. Yaxşı sualdır Züleyxan xanım. Biz hələ ki, yeni başlamışıq da. Dünən isinmə dərsi idi. Elə də tapşırıq eləyəcək bir şey keçməmişik. Bugünkü mövzu bunu da keçək. Sabahki dərsdən mən sizə, sabahdan artıq sizə tapşırıqlar evə göndərəcəm. Narahat olmayın. Çünkü tapşırığı eləmək üçün hələ kifayət qədər bilginiz yoxdur da. Onu demək istəyirəm. Belə. İndi qaydaq yenə daxilə, yəni kodların özünə. Gələk Python'ın yazılış tərzinə və JavaScript'in yazılış tərzinə. Bütün dillərdə olduğu kimi bu dillərdə də müəyyən kod blokları var da, statementlər var. Eşidənlər eşidib, eşitməyənlər də indi keçəndə daha yaxşı biləcəklər. Misal üçün şərti ifadələr var proqramlaşma dillərində. Hansı ki dünən göstərmişdim bir ikisini, if else. Bunu gördünüz dünən. Sonra döngülər var. Loops deyirlər ona. Döngülər var. Sonra funksiyalar var və s. Bax, bu tipli deməli, bu tipli ifadələr kod blokları deyirlər və onların daxili blokları olur hamısının. Misal üçün, şərti ifadələr nədir? Biraz da yenə qabağa qaçıram, amma bu lazımdır ki, ən azından bir dənəsini bilək ki, başa düşülsün mən nə demək istədiyim. Misal üçün, if deyilən bir şərti ifadə var. Bu if-in vasitəsilə iki dənə variable yaradıq. 10, b, 20. If, deyirəm, a kiçikdir b. Kimsə yenə yazdı. Baxaq, mən bunu burada açıq qoyum. Xayiş etsək videoları tez göndərmək olar mı? Təkrar izləmək üçün rahat olardı. Bəli, dünənki videonu mən YouTube-a qoydum. Bir-iki bəzi yerlərdə kəsmələr elədim. Və o da biraz YouTube-da problemlər çıxdı da. Çox uzun çəkdi deyə. Bir də renderingi, 3 saatlik videonu təzdən render eləmək bir neçə saat çəkdi deyə. Mən məcburi da eventin vaxtı ilə bərabər göndərdim. Exe faylları necə yaradılır? Exe faylları Python'da yaradılmır. Python interpretasiya olunan dildir. PyQt deyilən library var. Onun vasitəsində desktop application'lar yarada bilərsiniz. Amma exe faylları yaratmır Python. Python özü də cross-platform dildir. Siz exe dediyiniz Windows əməliyyat sisteminin dəstəklədiyi executable faylara deyirlər. Yəni, executable, exe sonluqlu faylları o adətən Windows əməliyyat sistemində. Heç o da maşın dilinə çevrilmiş komandalar deyil, onu da deyim sizə. Yəni, Windows əməliyyat sistemi biraz hər şeyi öz idarəsi altına alıbdır. Yəni, biraz necə səslənəcə bilmiyorum, biraz diktatura yaradıb. Yəni, siz onun o sistem üçün exe faylı eksport edirsiniz, o exe faylı əgər maşın
dilinə həqiqətən çevrilmiş olsaydı, başqa platforma vardı onu dəstəkləyərdi. Halbuki, yəni o maşın dilinə çevrilmiş tam da dil deyil. Ortada .NET framework deyilən bir şey dayanır da. O framework'ün work'dan istifadə edir, yəni aralıq olaraq. İcra olan fayllar deyirik biz .com.exe genişlənməsi olan fayllara. Xeyr, elə deyil. Ümumiyyətcə, genişlənmə anlayışı ancaq Windows əməliyyat sistemində var. Heç onda da yoxdur. Sadəcə, Windows əməliyyat sistemi adi istifadəçilər üçün nəzərdə tutulubdur deyə daha çox. Bu tipli yanaşmalar eləyiblər. Əslində, əməliyyat sistemləri üçün extension'ın heç bir önəmi yoxdur. Bunu gələcəkdə yadınızda saxlayın. Extension, yəni genişlənməni nəzərdə tuturam da, ingilis dilində extension deyirlər. O extension'ın heç bir önəmi yoxdur. Yəni, bir faylın sonundakı exe-ni silsən belə, əgər o executable, yəni icra oluna bilən fayldırsa, yenə də icra olunacaq. Sonunda exe olsa da, olmasa da. Yəni, adətən viruslar o şəkildə yayılır da. Ən bəsit yolu, heç bilməyən insan, yəni başa çıxmayan insana sonundakı exe-ni silirlər, göndərirlər, installer üstünə 2 dəfə vurur, aləm dəydi bir-birinə. Virusun özü də proqramdır da, sadəcə elə bir proqramdır ki, sənin sənə lazım olmayan işləri görür, bax belə. Yəni ki, əslində, o, misal, Linux əməliyyat sistemində bir faylın executable olması, yəni icra oluna bilməsi üçün onun meta informasiyasında executable flagı olmalıdır. Onun extensionının o qədər önəmi yoxdur. Elə Mac OS-də də elədir, elə Windows'un özündə də əslində elədir. Windows'un özü tam da extension'dan asılı deyil deyə bilmərəm. Çünki çox şeylər extension'dan asılıdır. Amma digər əməl sistemlərinə baxanda da. Amma yenə də extension'ın o qədər önəmi yoxdur. Faylın əgər içindəki maşın dilinə çevrilmiş komandalar deyilsə, onun sonuna exe də artırsan, artırmasan da və yaxud da nə olsa da o icra olunmayacaq. Və yaxud da tərsinə, maşın kodudursa, onun sonundakı exe-ni silsən də o maşın kodudur, silməsən də maşın kodudur. Biraz uzun getdi. Mövzudan yayınmış olduq. Ona qaydarıq, tam o exe məsələsi barədə istəsiz dərsdən sonra danışarıq. Dərsin vaxtına siz girməyək bu mövzuyla. Aha, if şərti ifadəsi yazıram. If ingilisində bilənlər bilir də, yəni əgər deməkdir. Əgər A, B-dən kiçikdirsə, onda salamla yazırıq. İcra eləyən kimi salam çıxdı. Tərsinə qoyuram bərabərliyi. A, B-dən böyükdürsə, burada nə baş verəcək? Bu şərt ödənməyəcək deyə heç də çıxmayacaq. İndi daha detallı baxaq bu koda. Burada nə edək? If, baş şərt yazmışıq. If, bu şərti ifadədir. Statement. Şərti ifadənin açar sözü var, əgər, və onun şərt hissəsi var. Bu şərt hissəsində yazdığımız komandalar, əgər, yəni yazdığımız operasiyalar, əməliyyatların nəticəsi sonda true-dursa, yəni doğru cavabı qaytarırsa, onda bu if-in sonuna iki nöqtə qoyub, gözünüz təzə sətrə keçib, başqa kodlar yazmışıq. Onda bax, bu kodlar icra olunacaq. İkinci nəsə də yaza bilərdim. Print necəsən? Gözünüz, heç bir print çıxmadı. Yəni, o iki dənə kod yazmışam, ikisi də icra olunmadı. Amma niyə? Çünki şərt true qaytarmadı, doğrudur qaytarmadı, əksinə yalandır qaytardı deyə if bunları icra eləmədi. Doğrudur qaytarsa, ikisi də icra olunacaqdı. Yaxşı, buradan belə qənaətə gəlinir ki, bu iki kod if-ə məxsusdur. Bu iki kod if-ə məxsusdur. Bəli. Bu iki kod if-in daxili blokudur, daxili blokundakı kodlardır. Yəni, if-ə aid kodlardır. Elə bil ki, if əlini açıb onları qucaqlayıb. Yəni, deyir, bunlar mənimdir, sandıq kimi özündə saxlayıb. Yaxşı, bunun if-ə aid olmağını necə bildik?
soldakı məsafədən. Deməli Python dilində əgər bax daxili if kimi daxili bloku olan ifadələr işlədiriksə, yəni bundan başqa da şeylər var da, daxili bloku olan statementlər var Python'da, bütün dillərdə. Mən if üzərindən gedirəm nümunəni sadəcə. Yəni bunun buna, yəni növbəti sətirlərdə yazdığım kodun if-ə aid olduğunu bildirmək üçün mən mütləq soldan məsafə qoymalıyam. Yəni ki, if-in olduğu yuxarıdan aşağı belə bir xətt çəksək, if-in olduğu sətirdən mütləq biraz sağda yerləşməlidir bu şərt ifadələr. Komandalar. Yəni mən printi birazca belə qoysam, birin özü eyni sətirdə yerləşməlidirlər də, yəni eyni xətt üzrə yerləşməlidirlər. Yəni biri biraz qabağa, biri biraz belə əvvəli olsa problem olacaq. Aydındır? Python'ın deməli Python daxili bloku olan komandalar Python'da bu şəkildə yazılır. Yəni solda mütləq məsafə qoyulmalıdır. Yaxşı, mən belə yazsam nə baş verəcək? Kim mənə deyə bilər? Siz yazın, səsli deməyin. Kim bilirsə yazsın. İkinci print if-ə aiddir, yoxsa yox? Bəli, hardan bildik? Dərhal gözümüz seçir də baxırıq ki, ikinci print soldan məsafəsi yoxdur. If-lə eyni səviyyədə dayanır. Demək ki, bu if-dən kənardadır artıq. If sonlanıb, o print if-dən kənardadır. Yəni ki, bu şərt ödənsə də, ödənməsə də necəsən həmişə çıxacaq. Şərtimizi dəyişək, içərdəki print icra olunmayacaq, amma necəsən həmişə icra olunacaq. Çünki printə aid deyil. İkinci print if-ə aid deyil, Əskər bəy. Niyə? Çünki ikinci printə baxın, if-lə eyni məsafədə dayanıb. Amma birinci print if-ə aiddir. Çünki soldan məsafəsi var. Buna biraz ara belə məsafəsi də qoyum ki, daha gözümüz yaxşı oxusun. Yəni ki, if artıq buradan etibarən if bitibdir də. Yəni, print artıq sərbəst printdir. If-dən çöldədir. Yəni, if olsa da, olmasa da artıq bu print üçün heç bir mahiyyəti yoxdur. Çünki o heç kimi aid deyil. Çöldədir. Hətta if-in içərisində if də yaza bilərik. If A bərabərdir 10. Bax, bu print. Bu if-in. Mən rahatlıqla deyə bilərəm ki, ikinci if birinci if-in içərisindədir. Yəni, ikinci if-ə çatmaq üçün birinci if-in şərti ödənməlidir ki, mən içəriyə girim və ikinci if-i başlayayım icra eləməyə də, yəni onu yoxlamağa. Amma birinci if-in şərti ödənməsə, içəriyə buraxmayacaq. Dolayısıyla ikinci if-in şərti doğru olsa belə biz ona çatmadığımıza görə, çata bilmədiyimizə görə o icra olunmayacaq. İkinci if-in birinci if-ə aid olduğunu necə bildim? Soldan məsafə ilə. Belə olsaydı deyəcəkdim ki, yox, bu if sərbəstdir. Amma belə olan halda deyirəm ki, ikinci if birinci if-in içərisindədir. Və birinci print İkinci if-ə aiddir. Birinci if-ə aid deyil artıq. Birinci if-in şərti ödənsə belə, biz girəcəyik ikinci if-ə, yuxarıdan aşağı gəlir yaxı bir-bir. İkinci if-ə çatacaq, ikinci if-in şərti ödənməsə, bu print çıxmayacaq. Yəni, yenə də soldan məsafə, bax, bayaq printin bir dənə soldan məsafəsi var idi, bir tab və yaxud da bir probel. İndi iki dənədir. İki dənə olduğuna görə biz deyirik ki, bu print ikinci if-ə aiddir. Bundan sağda yerləşir. İkinci print hələ də sərbəstdir. Heç bir if-ə aid deyil. Amma ikinci printə mən belə bir məsafə qoysam, indi ikinci print kimə aiddir və yaxud da sərbəstdirmi? Kim deyə bilər? İkinci print birinci if-ə aiddir. Bəli, tamamilə doğrudur. İkinci print artıq birinci if-ə aiddir. Çünki birinci if-dən solda dayanır. Əgər bundan qabaq hansısa bir ifadə işi körləsaydı, nə bilim, nəsə bir şey yazaq da. Buradan etibarən artıq if bitmiş sayılırdı. İkinci printi sağa çəksək, bu error olacaq. Deyəcək ki, ikinci printdən əvvəl elə bir
şey dayanmır ki daxili bloku olsun, sən də bunu ona aid eləyəsən. Soldan indentation error deyirlər ona. Indentation error çıxacaq ki, sən fikir versiniz indentation error. Deyir ki, bu print bundan əvvəlki sətrimizdəki ifadə artıq ifi bitirdi. Ona görə printi daha ifə aid eləyə bilmirik. Ya bundan əvvələ qoymalıydıq. Belə. Və yaxud da ki, o təzə yazdığımızı silməliyik. Hə, indi artıq bir, ikinci if birinciyə aiddir. Çünki bundan qabaq heç nə o qaydanı körləmir. Fikir verdiniz. Bunu 20 eləsəm. İndi salam sözü çıxmayacaq, amma necəsən çıxacaq. Niyə? Çünki birinci if-in şərti ödənir. Birinci if-in şərti ödənməsi heç necəsən də çıxmayacaq. Bəs ikinci printdən sonra bağlıdır skop qoyulsa, aid olar. Bağlıdır skopu nədir? Zəhmət olmuş, onu da izah edin. Nəsəl bəy? Hə, indi ona gələcəm. Python'da o işarə yoxdur. Python'da daxili bloku olan statementləri biz soldan məsafə ilə göstəririk mütləq. Və yəni növbəti sətri keçməmişdən qabaq sonuna 2 nöqtə qoyuruq. Bunu yadınıza salın. Bu Python'ın sintaksına aid olan bir şeydir. Belə yazılır. İndi gələk JavaScript-də. Eyni şeylər JavaScript-də necə baş verir? Let və yaxud da var nə yazıq da? Var A 10, var B 20. Yazıram if. Yenə Python-dakı kimi burada da if if-dir. Şərt hissəsini yazıram. A kiçikdir B. Amma Python-dan fərqli olaraq deməli JavaScript-də tələb olunur ki, if-in şərt hissəsi mütləq mötərizənin içində olsun. Python-dakı kimi belə sərbəst ola bilməz, mötərizəsiz ola bilməz. Mütləq mötərizənin içində olmalıdır. Python-da daxili bloka keçmək üçün 2 nöqtə qoyurduq. Amma burada Əsgər bəy dediyi kimi əyri mötərizələr işləyir. Əyri mötərizə başlandı, açıldı və bağlandı. Bu iki mötərizənin arasında nə yazsaq, o ifə aid olacaq. Bunun oxunaqlığı Python'dan daha yaxşıdır. Çünki yəni, bu mötərizələr gözümüzə dərhal sərhədləri göstərir ki, hə, bax, burada başladı, burada bitirdi. Şərt hissəsi burada başladı, burada bitirdi və s. Bu şeylər yaxşıdır. Amma mənfi tərəfi nədir? İndi Python'ın üstünlüyünü deyək. Python'ın bu tərzdə yazılışı bizi məcbur eləyir səliqəli kodlar yazmağa. Yəni ki, mən götürüb if-i və yaxud da print-i buralardan belə yaza bilmərəm. Amma JavaScript-də bu mümkündür. Konsolun birini buradan yazıram, birini gedib lab o tərəflərdən yazıram. Əsas odur ki, bu iki mötərizənin arasındadırsa, bilinir ki, bu iki kod if-in daxili blokundadır. Error çıxmır. Amma Python'da elə deyil. Python'da məsafəyə dəqiq fikir verilir. Ona görə siz istəsəz belə Python'da səliqəsiz kod yaza bilməzsiniz. Soldan məsafələrə diqqət eləmək lazımdır. Bu xüsusən səliqəsiz kodlar xüsusən yeni başlayanların ciddi problemidir. Əlinizə öyrəşdirin. Hətta editorlar elə qurulub ki, siz növbəti sətrə keçəndə artıq sintaksa uyğun artıq soldan, yəni kursoru gətirib burdan qoymadı, fikir verdiniz. Gətirdi, biraz məsafəli qoydu ki, sən elə burdan başlayasan. Çünki burdan qoysaydı, bilir ki, insan təmbəldir də, sən bir də əziyyət çəkib bunu bura gətirməyəsən. Elə oradan da yazarsan, çirkin gedəcək. Ona görə gətirir, bax, burdan qoyur. Editorların hamısı, notepad-də yazsaz elə deyil, çətin olacaq, özünüz eləməlisiniz. Amma digər editorlar bunu özü eləyir. Yəni, insanın mahiyyətini bildiyinə görə o editoru düzəldənlər o şəkildə eləyiblər. Rahatlı, rahatçılıqdır da. Bax belə. İndi gəlin, eyni komandaları burada da yazaq. İndi bir dənə də daxildə if yazıram.
if A bərabərdir 10. Daxili blokunu açdım. Bax, fikir versin, mötərizə açdım, bağladım. Birinci birincini bunun içərisində salıram. İkinci bu if-dən kənarda olur, amma birinci if-in içindədir. Yəni bu necəsən console log birinci if-ə aiddir. Bu isə ikinci if-ə aiddir. Burada heç izah eləməyə də ehtiyac yoxdur. Çünki dərhal bilinir də. Bu şərt ödənməsə belə bu çıxacaq. Niyə? Çünki birinci if-in şərti ödənilir. Birinci if-in şərti ödənməsə ikinci də olmayacaq. Heç mən bunu deməyimə ehtiyac yoxdur ki, üçüncü konsollu hara aiddir. Dərhal gözümüzlə sırazı görürük ki, heç bir if-ə aid deyil. Çünki bu mötərizədən, sonuncu mötərizədən sonra gəlir. Amma bir problemi var ki, mən istəsəm bunu belə də yaza bilərəm. Yəni, çirkin yaza bilərəm. Yenə də birinci ifdən sonra sayılır. Yəni, çöldə sayılır. O, heç birinə aid deyil, amma icazə verilir də bu şəkildə yazmağa. Bu bütün, yəni Python-dan başqa bütün imperativ dillərdə belədir, təəssüflər olsun ki. İstər C Sharp, istər Java, istər C, istər C++ və s. bütün. Yəni Python-dan başqa hamısında belə səliqəsizliyə imkan verilir. Amma anlaşıqlıdır, yəni bu mötərizələr onları daha anlaşıqlı eləyir. Nəinki Python. Python-ın başlanğıcı bitməyi biraz o qədər də oxunaqlı deyil. Yəni hər şeyin bir bədəli var da, yəni hər bir udavosiyanın, hər bir yəni gözəlliyin bir məsələ bir bədəli olmalıdır. Ona görə də hər ikisində də müsbət və mənfi tərəfləri var hər iki yanaşmanın. Buna aid sual var. Bu sintaksa daxil olan bir şeydir. Kimə aidin olmadı? Davam edək. Okey. İkinci bir məsələ, variable-lar artıq bilirik nədir, onlara nəsə mənimsətməyi də bilir. Hə, ikinci bir məsələ. Hər iki dildə, deməli, statement, yəni sətir ki yazılır, növbəti sətirə keçməmişdən qabaq, digər dillərdə bu nöqtə vergül məcburidir. Sətrin sonunu bildirir. İfadənin, daha doğrusu, yox, sətrin sonunu bildirir, bəli. Bu şəkildə yazmaq lazımdır. Amma Python və JavaScript-də bu vacib deyil, yəni ki, tələb olunan deyil. Yaza da bilərik, yazmaya da bilərik. Fikir verirsiniz, mən JavaScript-də bəzən yazıram, bəzən yazmıram. Elə Python-da ümumiyyətcə yazmıram, Python-da heç kim yazmır. Amma bəlkə də o yazmayanların çoxu da bilmir ki, Python-da ona icazə verilir. Həmən bunu qoysam belə, yəni heç bir error çıxmayacaq. Qoymasam da error çıxmayacaq. Digər dillərdə amma bu məcburidir. Yaxşı, bu nöqtə vergül harada işimizə yarıya bilər? Bax, mən təsəvvür eləyin, bu if-i silin buradan. Təsəvvür eləyin, iki variable-ı, bu məsləhətimə qulaq asmasaz yaxşıdır, bunu yadınızdan çıxardın. Niyə? Çünki səliqəlliyi, oxunaqlılığı pozan hər bir şey mənim gözümün düşmənidir. Amma bunu deməliyəm sizə. Deyək ki, A bərabərdir 10, bir də B bərabərdir 20 yazmışsınız da. Bu tərcüməçi yazıq, interpretator bu sətirləri bir-bir oxuyub, parçalayıb başa düşməyə çalışır da, hissələrə parçalayıb başa düşməyə çalışır. Özümüzü qoyaq interpretatorun yerinə. İnterpretator soldan sağa oxuya-oxuya gəlir. Və soldan sağa və yuxardan aşağıda. Birinci sətri oxuyur. Oxuyur, deməli, variable yaranıb, variable təyin edib proqramist. Bərabər qoyub ona 10 mənimsədib. Bu nədir? Ondan sonrakında artıq çaşbaş qalacaq. Ki, 10 bildim nədir? Bəs bu probel və B nədir? Çünki sətrin bitdiyini göstərmirik. Yəni, interpretator gözləyirdi ki, orada sətri bitsin. Amma biz sətri bitirmədik. Davam eləyirik. Ona görə interpretator burada çaşacaq. Bilməyəcək ki, B ikinci dəyişəndir. Birbaşa invalid syntax verdi. Biz interpretatora başa salmaq üçün ki, sətir burada bitir,
Bu növbəti sətirdir. Onda nöqtə vergül qoya bilirik. Bu hallarda nöqtə vergül bizim köməyimizə çatır. Yəni bir sətirdən bir neçə variable bu şəkildə yarada bilirik. Nöqtə vergüldən ayırmaq, ayıraraq. Ondan elə bir interpretatora kömək eləyirik ki, başa düşsün ki, burada ondan sonra sətir qurtarmalıydı. Sadəcə ərincəkli eləyib təzə sətirə keçməyib. Elə dalınca yazıb. Onda interpretator düzgün başa düşür hər şeyi. Bölücü splitter kimi istifadə edirik də bu nöqtə vergülü. Aydındır? JavaScript-də də elədir. JavaScript-də də eyni şəkildə belə yazmasaq da problem yoxdur. Amma bunu artıq belə eləyəndə onda bunu yazmalıyıq ki, çaşmasın da interpretator. Variable-ları başqa yolla da təyin edə bilərik. Vergül vasitəsilə, yəni başqa yol dediyim, yəni bir sətirdən başqa üsulla da təyin edə bilərik. Vergül vasitəsilə. Ay, yox, üzr istəyirəm. Mən şeylə səhv saldım. JavaScript-lə səhv saldım. Burada vergüllə olmaz. Çünki burada Python-da vergül tamam başqa bir data tip yaradır. Ona gələcəyik. Hələ ki belə yazdırsan. JavaScript-də biz belə eləyə bilərdik. Bir neçə variable-ı bir sətirdən yarada bilirik vergül vasitəsilə. Yəni nöqtə vergül qoyub bir də təzədən var yazmağa ehtiyac yoxdur. Bir dəfə var yazırıq. Sonra A bərabərdir 10, B bərabərdir 20, vergül, nə bilim, C bərabərdir 30. Sanki bunların hamısını təzə sətirdən yazmışıq və hər birin qabağına var yazmışıq. Və yaxud da hər birin qabağına let yazmışıq, hər birin qabağına const yazmışıq. Yəni, bir dəfə yazırıq və hamısına elə bil ki, tətbiq olunur da, interpretator başa düşür. Python, yəni JavaScript-də dəyişənləri bu şəkildə də təyin edə bilirik. Aydındır. Buna aid sual. Yaxşı, onda mən sizi yoxlamaq üçün belə bir şey eləyim də. Burada səhvlik var. Mən indi bunu run eləsəm, səhv error alacağım ya yox? Xeyli adam, yəni yarı-yarı bəli bəxt edin deyilir. Yaxşı, bəli deyənlər səhv deyirlər. Çünki heç bir error almıram. Çünki qaydanı pozmamışam. Sadəcə, bu iki variable-ı bir qayda ilə yaratmışam, bunu da ikinci qayda ilə yaratmışam. Ortada da nöqtə verir. Ups. Let. Gəlin, var eləyək. Let ilə yaradılanlar bir də təzdən yaradılmaq istəyəndə error qaytarır. Ona görə həmən erroru aldıq. Görsünüz, mən heç bir səhvlik yoxdur. Həmən belə eləsəydim səhvlik olardı. Və yaxud da, nə bilim, belə eləsəydim səhvlik olardı. Və əslində yaratmışıq deyə, elə bir də təzən overwrite edirik də bunu. Aydındır, yəni ki, A ilə B-ni bir qayda ilə yaratdım. Hatta bir dənə də yazaq, Z500. Belə, heç bir error filan yoxdur. Sadəcə, bir sətirdə variable-ları yaratmaq oxunaqlığı azaldır. Valla, sizin bir saniyəniz artıq geçsin, amma kodlarınız daha səliqəli yazılsın. Çünki mənim özümdə olub. Bir müddət, nə bilim, 4-5 ay sonra yazdığım koda baxmışam və belə bir az ağır sözlə demişəm ki, bunu hansı axmaq yazıbdır da, belə. Sonra da yadıma düşüb ki, özüm yazmışam. Yəni, siz də əgər özünüz özünüzə söylemək istəmirsinizsə təsadüfən, sonradan oxuyanda. Yəni, söyləməyimin də səbəbi oydu ki, çox səliqəsiz yazmışdım. Özüm oxumağa çətinlik çəkirdim ki, görəsəm, bunun başı ayağı haradadır, ayağı haradadır. Və o şəkildə hiss, yəni, əsəbləşdim də. Sizdə də, yəni ki, ərincəkli eləməyin. Bunların hamısını təzə bir sətirə keçirməyə nə var? Keçirdin. Bəli. Fərid bəy. Yəni ki, çətin bir şey yoxdur. Bir saniyəniz artıq geçsin, amma
siz gələcəkdəki vaxtınıza qənaət eləmiş olursunuz. 5 ay sonra siz oturub artıq 5 saat günlərlə vaxt sərf eləməyəcəksiniz bu kodlarınıza baxanda. Bir neçə dəqiqənizi və yaxud da 1 saatınızı sərf eləyəsiniz maksimum. Tez başa düşəsiniz. İkinci bir məsləhətimi də verim növbəti mövzə keçməmişdən qabaq. Həmişə kommentariya var yazmaqdan da çəkin. Yəni tənbəllik eləməyin buna. Mütləq yazın kommentariyalarınızı. Yəni, bu misal üçün, mən növbəti sətirlərdəki dəyişənləri elə belə yaratmışam. Neylədim? Misal üçün, bax, bunu bağladım, getdim, 5 aydan sonra gəlib açsam, baxacam ki, A, B, S, D, Z variable-ları yaratmışam və yaxud da başqa if, else, nəm yazmışam da kalan kodlar. Yuxarısındakı kommentariya baxanda, baxacam ki, hə, bu kodları mən nə səbəbə, nə məqsədlə yaratmışdım. Belə şeylər var. Yəni, kommentariyalar işi çox rahatlaşdırır. Hətta kommentariyaları avtomatik dokumentasiya generasiya eləmək üçün bir proqramın, böyük bir proqramın dokumentasiyasını avtomatik şəkildə generasiya eləmək üçün kommentariyalar artıq o qədər yəni, səviyyə gəlib ki, orada kommentariyalar istifadə edirlər. O qədər yəni, vacibliyi o qədər çoxdur kommentariyaların. Yəni, bu sizin özünüzün işinizi rahatlaşdırmaq üçün. Yəni, bir neçə saniyə hevslənib, gələcəkdə bir neçə saatınızı itirmiş olursunuz əks təqdirdə. Okey, davam eləyək. Keçək. Bura qədər hər şey aydındır da, düzdürmü? Variable-ları necə, yəni variable-ları təyin eləməyin başqa üsulları, syntax, soldan məsafə, curly braces. Hə, yeri gəlmişkən, dünən scope məsələsindən danışırdıq. Elə if-ə gələk. If, artıq bilirik if nədir də təxminən. Var A 5, var B 10. Yox, qətiyyən, mən dünən yəqin ki, biraz tez sürətli dedim onu. Kommentariyaları interpretator görəndə onu maşın dilinə çevirmir. O bilir ki, bu bizim özümüz üçün, yəni proqramçı öz rahatçılığı üçün o yazıb da ora nəsə, onun üstündən keçir, onu çevirmir maşın dilinə. Kommentariyalar sırf proqramlaşma dillərində bunun üçün nəzərdə tutulub ki, proqramçı öz rahatçılığı üçün o kommentariyaları yazsın, yaratsın. Aydındır, Hamid bəy. Deməli, bir də qayıdaq kommentariyaların necə yazıldığına. JavaScript-də kommentariyalar iki xətlə qoyulur. Bu Python, bu JavaScript-də bir sətirli kommentariyadır. Yəni ki, bu iki xətdən sonra mən istədiyim şeyi yaza bilərəm istədiyim qədər, amma təzə sətirə keçməmək şərtində. Başa düşdünüz, o xəttin qabağında nə qədər uzunluqda istəyirəm, kommentariya yaza bilərəm. Konvensiya, razılaşdırılma qaydaları deyir ki, amma 78 simvoldan artıq olmasın da bir sətir. Hər bir sətiriniz 78-80 simvol. Amma belə teoritik olaraq, yəni istədiyiniz qədər uzunluqda yaza bilərsiniz. Amma ikinci sətirə keçəndə artıq olmur da, yəni qayıtmalıyam əvvələ. Yazımın da arxası, əgər növbəti sətirdən getməlidirsə, onda məcburan bunun da qabağını iki xət qoyun. Yox, iki xət, hər sətirdə iki xət qoymaq istəmirəmsə, onda multi-line kommentariyalar var JavaScript-də, yəni çox sətirli kommentariya. Buna single-line kommentariya deyirlər, tək sətirli kommentariya. Bir də var multi-line kommentariya. Bax, bu, özür istəyirəm. Bu açılışıdır, bu da bağlanışıdır. Bu ikisinin arasında nə qədər istəsəm, belə kommentariya yaza bilərəm. Bu işarədən kənarda artıq o kommentariya sayılmır da. İnterpretator bunu görsə, bu hissəni üstündən keçəcək, ignore edəcək. Bilir ki, bu proqramçının özü üçün yazdığı kommentariya. Aydındır. Davam edək. Python-da necədir? Python-da təəssüflər olsun ki, bir sətirli kommentariya var. Hər sətirdə qabağına mütləq DS qoymalı. O da DS işarəsi. İki xətli kommentariya burada işləmir. Python-da çox sətirli kommentariyanı deyiblər ki, siz string kimi yaradın. Bu, əslində, stringdir, kommentariya deyil. Amma Python-da bu string həm də çox sətirli kommentariya kimi də istifadə olunur. Xüsusən də
Xüsusən də deməli funksiyaların dokumentasiyasında. Ona gələcəyik biz. Siz elə yadınızda saxlayın ki, bu Python'da bir sətirli kommentariya var və o da DS-lə yazılır. Okay. İndi qayıdaq scope məsələsinə. Yeni mövzuya keçməmişdən qabaq. Scope məsələsini də bir dənə tez overview eləyək. If var A 5 B 10 if A kiçikdir B aha bu true-dur da, yəni bu müqayisənin nəticəsi true. Hətta belə bir şey var. If harda ki şərt tələb olunur, istəyir if olsun, istəyir döngü olsun. Harda ki şərt tələb olunur, orada mən məcbur deyiləm müqayisə yazım mütləq. If üçün, ya şərt tələb olunan yerdə qlavnı, yəni ən vacibi ora true, sonunda true oturmağıdır. İstəyirsən o true-nu sən birbaşa əlinlə yaz. İstəyirsən onu müqayisə ilə yaz, nəticəsi true olsun axırda. If üçün fərqi yoxdur. Deyir ki, mənə true ver, mən içəriyə buraxacağam da, yəni içərdəki kodları icra eləyəcəm. True verməsən, yəni mən şərt istəsəm də true görməsəm, mən içəriyə buraxmıram heç kim. Yəni içərdəki kodları heç icra eləmirəm. Yəni biz bura əlimizlə true yazsaq, elə bil ki, sanki heç orada if dayanmayıb, da mahiyyəti yoxdur. Açıq qapıdır, yalandan boş-boşuna qapı qoymuşuq ora. Yəni bu if həmişə icra olunacaq. Həmişə. Çünki burada birbaşa true dayanır. Amma müqayisəli qoyurlar ki, nəticə, yəni dinamik olsun da, nəticə ödənsə, o filan şey icra olunsun. Nəticə ödənməsə, filan şey icra olunmasın. Mən ona görə biraz uzun gedirəm həmişə ifləri yazanda. Aha, bu şərt ödənir deyə, içərdəki konsolluq çıxır. İndi mən konsolluq yazmayacağım içərdə. İçərdə bir dənə də variable yaradıram. Var name Elşad. Run elədim. Bəs false olsa o zaman şərt ödən... Hə, doğrudan heç onu göstərmədim sizə. True yazdım, amma false yazmadım. Bura əlimlə true yazıram. Elə bil ki, burada heç if dayanmayıb. Həmişə salam çıxacaq. Amma false yazsam, heç vaxt biz bunun içinə girə bilməyəcəyik. Çünki elə bir statik olaraq əlimlə yazmışam da, ora false. Amma şərti qoysam, şərtin nəticəsi nə olsa, ona görə davranacaq if. Aha, daxil olduq. Hə, if-in içərisində daxil olarıqsa, yəni şərt ödənərsə if-in içinə girdikdə, if-in içinə girdiyimiz zaman yerindəcə bir dəyişən yaradıram. Name Elşad. Yəni ki, interpretator kimi fikirləşək də yenə də, özümüzü qoyaq onun yerinə. Run-a basan anda nə baş verir? Çox sürətlə baş verir, amma indi mən bunu elə bir zamanı yavaşıtmışam, addım-addım gedək də. İnterpretatorum, gəlirəm birinci sətirə, yuxarıdan aşağı gələcəm də. Birinci sətirə gəlirəm, aha, burada variable-ları tap-tap-tap, soldan sağa oxuya-oxuya getdim, define elədim. Keçdim ikinci sətirə, ikinci sətirdə baxıram ki, if var. Bu if-in şərt hissəsinə gəlirəm birinci. Buranı yoxluyuram. Əgər true-dursa, biraz qabağa qaçaq. Yəni, name variable-ı da vardı, içərisində Elşad yazmışam. Amma mən hələ interpretator olaraq bu name variable-ını yaratmamışam. Yəni, rəmdə hələ yoxdur. Nə vaxt ki, interpretator gəlib bura çatacaq, ondan sonra yaranacaq. Nicat bəy, true-false istifadəsində əsas məqsəd elə proqramlarımızı, necə deyim, Yəni, istifadə elədiyimiz proqramların hamısı həm bax bu data tiplərdən, yəni variable-lardan istifadə edir, həm də bax bu şərti ifadələrdən tonlarla istifadə edir. Yəni, sıfırları, birləri real, yəni virtual aləmə çevirən elə bax bu iflər istərdir. Elə misal üçün, deyək ki, sizin, elə bu chat pəncərəsindən nümunə çəkimdə, siz orada bayaqdan, yazı yazırsınız. Bu cümləni məndən soruşmaq üçün yazırsınız. Enterə basanda gəldi də, düzdürmü? Ondan qabaq gəlmədi. Bax, o enterə basan anda
belə deyim də, indi bax bu proqramın arxasında if else yazılıb mənbə kodlarında. Baxır ki, əgər if basılan klaviaturadan gələn informasiya enterin kodudursa, yəni enter knopkasıdırsa, if odursa, onda bunu göndər. Onda bu mesajı göndər falan kəsə. Yox, enter deyilsə, onda oradan gələn o simvolu yapışdır sözün dalına. Ona görə biz elə bilirik ki, yazdıqca ora söz yazılır. Nə gözəl. Halbuki onun arxasında nə qədər iflər istər işləyir. True, false özü də data tipdir. Biz ona da gələcəyik. Səz biraz qabağa qaçdıq da, yəni ifdən, yəni sintaksı, o soldan məsafəni filan izah eləmək üçün mən məcbur idim, heç olmasa iflə tanış eləyim sizi, biraz qabağa qaçıb. İflə tanış olmaq üçün də məcbur iduq ki, true false-la tanış olaq. Bunların hamısına bir də gələcəyik. Yəni true false-la ayrıca tanış olacağıq. İflə ayrıca tanış olacağıq ki, ifin üzərində çox qalmayacaq, artıq tanış olub. Misal üçün bir proqram yazırıq və proqrama 18 yaşından kiçik şəxsləri buraxmaq istəmirik. Hə, yəni if else çox yerlərdə istifadə olunur. True, false çox yerlərdə. Elə, bəli, misal üçün, deyək ki, siz öz hesabınıza girirsiniz. Username və şifrənizi yazırsınız. Arxada yoxluyurlar if ilə else ilə ki, əgər username bunun əvvəl bazada yazılan username ilə eynidirsə və password ilə eynidirsə, yəni bu müqayisənin nəticəsi true qayıdırsa, siz sisteminə daxil ola bilirsiniz. Yox, qayıtmırsa, onda daxil ola bilmirsiniz. Instagram, Facebook, nə bilim, şirkətinizdəki hesabınız və s. Bu şeylər var. Yəni, if else çox istifadə olunur. True, false da onun canıdır. Hə, var neyimdə qalmışıq, Hamlet bəy, bəli. Hə, deməli, var neyim? Var neyimi, var neyim yaranmayıb. Yəni, biz gözümüzdən görürük ki, orada neyim variable-ı var. Amma o variable hələ yaranmayıb. Nə vaxt yaranacaq? Nə vaxt ki, interpretator gəlib bura çatacaq? Şərt əgər true olsa, if içəri buraxacaq bizi, interpretatoru. Həmin interpretator onda gəlib bunu yaradacaq. Deməli, şərt ödənərsə name variable-ı yaranacaq da if-in içərisində. Run elədik. Şərt ödənir, yəni şərt ödənirmi? Ödənir. True-dur bunun cavabı da. Ona görə mən if-dən kənarda name-i run eləsəm, name var deyə onu print eləyə bildim. Düzdür mü? Amma şərt ödənməsəydi. Restart eləyək kerneli, RAM-ı təmizləsin hər şeyi. Bir də təzdən eləyək də bunu. Başqadır, biz niyə bunu ayrı-ayrı cell-lərdə edilməyəm mən bunu. Gəl, belə bir yerə yazıq. İndi run eləyirəm. Nə dedi? Deyir ki, name undefined. Niyə? Çünki if-in içərisinə girə bilmədik bu dəfə və name variable-ı da yaranmadı. Aydındır. İndi yarandı. Yarandı deyə biz onu içərisindəkini print eləyə bildik. İndi scope o let-dən fərqinə baxaq. Bir şeyə diqqət elədinizmi? Var name if-in içərisində yarandı. Amma mən if-dən çöldə onu götürüb print eləyə bildim, istifadə eləyə bildim. Yəni, yaranandan sonra artıq onu çöldə də istifadə eləyə bilirəm, deyəmə? Amma bunun qabağında let dayansaydı. Let neynir? Let vasitəsilə yaratdığımız dəyişənləri daha atomik eləyir. Yəni ki, bu mötərizələr daxilində bu name dəyişəni var. Bu mötərizədən kənarda artıq name dəyişəni yoxdur. Yəni, indi name yaransa belə, gəlin bir də restart eləyək, köhnə name için. Name yaransa belə, if-dən çöldə, yəni bu mötərizədən kənarda bunu çağırmağa, yəni istifadə eləməyə çalışıram deyə, deyəcək ki, belə bir variable yoxdur. Name is not defined. Aydındır. Bax, fərq buradaydı. Yəni, let ilə varın fərqi. Const da eyni let-in əmsi oğludur. Sadəcə, name-i həm də dəyişilməz eləyir. Python-da bu yoxdur. Dəyişilməz nə deməkdir? Yəni ki, name-in içərisinə Elşad yazmışam da. Növbəti sətirdə name-in dəyərini dəyişib, name
Yani Cəfər yaza bilərəm də, misal üçün deyirəm. Name Elşad. Birinci dəfə, yəni içərisində Elşad düşməyinə baxmayaraq, ikinci sətrə çatanda və yəni interpretator bunun dəyərini dəyişdi və run eləyirik. Ops. Belə var eləyək də. Run eləyirik. Son dəyər, yəni o boş qabın içində son dəyər Cəfər qalıb. Amma bunu const eləsəydik, artıq bu sətirdən sonra name-in içərisində təzə heç nə yaza bilmirəm. Yapışdı, yəni ona ilk verdiyim dəyər yapışdı bir dəfəlik ömürlük. Error alacaq. Deyir ki, name Cəfər, assignment to constant variable, yəni type error aldıq. Deyir ki, sən konstant dəyişəninə nəsə mənimsətməyə çalışmışsan, buna da icazə verilmir. Const, yəni let-dən fərqi budur. Eyni let kimi yenə də atomik lokal elədi. Amma yəni bunu eləməsəydi, burada error çıxmasaydı, burada çıxacaqdı. Çünki biz name-i mötərizədən kənarda işlədirik də. Const özünü həm də let kimi apar. Bir dənə let-dən fərqi odur ki, name-in içərisini daha dəyişə bilmirik. Aydındır. Bura qədər sualı olan. Yoxdursa davam edək. Hə, davam edirik. Gələk indi data tiplərdən integeri bildik. Floatlar, rəqəm tiplərini bildik. Rəqəm tiplərinin üzərindəki əməliyyatlara gələk. Riyazi əməliyyatı, rəqəm tiplərinə nə edə bilirik maksimum? Riyazi əməliyyatları elə bilirik də. Qaydaq Python-a, JavaScript-də də demək olar ki, hamısı eynidir. A, 10, B, 20. İki dənə dəyişən. Toplama əməliyyatı bildiyimiz plusla yazılır, nəticəsi 30 olacaq. Çıxma əməliyyatı bildiyimiz tire ilə yazılır. Bölmə əməliyyatı dropla yazılır. Amma bir də belə bölmə var. Tək dropla yazılan bölmə, bir də cüt dropla yazılan bölmə var. Gəlin, rəqəmləri biraz artırım. Bunu eləyim 30. Bunu da eləyim, misal üçün, 15. Tək dropla cüt dropun fərqi nədir? Bütün əməliyyat, əməliyyat dedikdə proqramlaşdırmada, yəni bildiyimiz həqiqi əməliyyatda operasiya, nəsə bir əməliyyat eləyirik. Amma hər bir əməliyyatın nəticəsi sonda hansısa bir data tip qaytarmalıdır. Hansısa bir məluma data qaytarmalıdır. Data. Data deyək də buna elə qəbul edək. Necə ki, yəni ki, iki rəqəmi toplayanda bu müqayisənin nəticəsi həmişə nə olur? Ya true olur, ya false olur. Düzdür mü? Ya true olur, ya false olur. Bu true false-un özü də bir data tipdir. Bir datadır, məlumatdır. Riyazi əməliyyatlar, rəqəmlər üzərində riyazi əməliyyatların da nəticəsi yenə də rəqəm olur. Rəqəm olmalıdır. Amma hansı rəqəm? Float yoxsa integer? Yəni kəsr ədədmi yoxsa tam ədədmi? Əgər əməliyyatlarda iştirak eləyən üzvlərə operantlar deyirlər. O əməliyyatı eləyən işarələrə də operatorlar deyirlər. Operator və onun sağında, sonunda qalanlara da operantlar deyirlər. Əgər hər iki yəni toplama, çıxma əməliyyatlarında əgər hər iki operant tam ədəddirsə, onda bizim nəticə də tam ədəd, yəni integer qayıdacaq. Yəni bunun nəticəsini əgər biz S-yə mənimsətsəydik. Print S 15. Print type nə iş görürdü? Dəyişənin içərisindəki datanın tipini göstərirdi də bizə. Type S yazırıq və bizə deyir ki, C dəyişənin içərisində int var. Int tipi var. Aydındır. Deməli, toplama çıxma əməliyyatlarında hər iki tərəfdə olan operant tam ədəddirsə, integerdirsə, nəticə də integer olacaq. Yox, biri, hər hansı biri kəsirdirsə, onda nəticəmiz float olacaq. Nəticə yenə də rəqəmdir, amma fərqli rəqəmdir, yəni float. Hətta və hətta
30'u 30 tam onda 0 eləsəm belə, qalıq hissəsi yoxdur. Amma mən bunu float kimi yazdım. Nəticə yenə floatdur. Kəsr olacaq nəticə. Tip olaraq float olur. Aydındır. Yəni, ən azı biri float olsa, vəsə, yəni nəticə dəyişir, float olur. İkisi də olsa təbii olaraq, yəni, yəni nəticə float olacaq. Yaxşı, bölmə əməliyyatında necə olacaq? Bu bölmə əməliyyatı biraz fərqlidir. 30 0 kəsir deyil axı, niyə elə verir? 30 0 əslində kəsirdir. Sadəcə qalıq hissəsində 0 qalıb. Biz demirik də heç nə qalıb, heç nə qalmayıb. Biz deyirik ki, 0 qalıb. Əslində anlayış olaraq eynidir, amma yəni, tip olaraq floatdur, yəni 0. Həqiqətən də 30 tam, yəni kəsir hissəsində yanaşma fərqlidir də. Biri var deyir ki, Molla Nəsrəddinindəki kimi də deyir heç nə, nə burada nə görürsən, deyir heç nə, deyir heç nəni götür get. Biz o heç nəni də nəsə bir şey kimi qəbul edirik də, varlıq kimi qəbul edirik. Yəni kəsir hissəsində heç nə var. 0 var. Bax belə. Biraz yəni əslində riyazi olaraq doğru olmalıdır bu. Mən riyaziyyat əgər burada o sahədə professor varsa üzr istəyirəm, bəlkə yanlış deyirəm, amma məncə riyazi olaraq tam düzdür bu. Bu belə bir yanaşma. Aha. Deməli A bölünsün B. Bəli, bütün rəqəmləri də float qəbul edə bilər əslində. Yəni kəsri 0-dır. 0 kəsri 0 olan əslində kəsr ədədlərdir əksəriyyəti. Yəni elə qəbul edə yanaşma fərqlidir də belə deyim. Tak A bölünsün B. A bölünsün və bu bölmə hər zaman bizə float qaytaracaq. İstər hər iki operant tam ədəd olsun, istər kəsr ədəd olsun. Bu bölmə bizə kəsr, float qaytarır. 2 tam onda 0 qaytardı. Tipi də nə oldu? Float oldu. Amma 2 dənə drop bizə kəsr hissəni atır, tam hissəni integer kimi qaytaracaq. Burada bir problem var ki, misal üçün 15-ə yox 16-ya bölsəydi, bax indi tək bölmədən istifadə edir. Bizə həqiqətən tam hissəni də, kəsir hissəni də qaytardı də tək bölmə, tək drop. Amma 2 drop bizə 1 qaytaracaq. Kəsir hissəni atdı kənara. Aydındır. Bir də var belə bölmə, faiz işarəsi. Bu faiz o bildiyimiz faiz deyil. Bu işarə ilə biz, yəni iki float eyni zamanda qalıq deməkdir. Yəni kəsr ədədi deməkdir, bəli. Float elə tərcüməsi kəsr ədədidir, yəni riyazi termindir. Floating əslində axmaq, axıq, üzr istəyirəm, axmaq biraz psixidir. Axış mənasına gəlir, axın, floating. Bu da yəqin o nöqtə, orada kəsr ədəndəki nöqtədən irəli gələn bir şeydir ki, o şəkildə adlanır. Amma float şeydir, yəni kəsrdir. Yəni, kəsr ədədlərə deyirlər. Deməli, bax, A bölünsün. Hə, bu iki bölmə nə inədik? Qalıq, əgər bölmə əməliyyatı zamanı qalıq qalsa belə, qalıq hissəni atdı bir kənara, bizə tam hissəni qaytardı. Düzdürmü? Bir qaytardı. Lax, bunu 40 eləyə. 40-ı 16-ya böləndə bu tam olaraq bizə bir şey qaytarmır da. Tək bölmə ilə görə, tam hissə 2-dir, qalıq hissə 0,5-dir. Amma 2 bölmə ilə o 0,5 atılır kənara, tam hissə qayıdır və tip də integer olur. Bəs tərsini eləmək istəsək, tam hissəni kənara qoyub qalığı qaytarmaq istəsək, onda bu faiz köməyimizə gəlir. Bu o faiz deyil də. Burada tərsinə bizə 8 qaytardı. Bu 8 nədir? Daha sadə eləyim, başa düşəsiniz. Onu 3-ə böləcəm. 3 onun içində neçə dəfə yerləşir? 3 dəfə, tam olaraq 3 dəfə yerləşir. Və yerdə nə qalır? 1 qalıq qalır. Bunun nəticəsi həmən o qalıq 1 olacaq. 11-in içində 3 neçə dəfə yerləşir? Tam olaraq 3 dəfə yerləşir, amma qalıq 2 qalır da.
12'nin içinde 3 neçə dəfə yerləşir? 4 dəfə tam yerləşir. Qalıq nə qalır? 0. Bunun nəticəsi 0 olacaq. Aydındır. Elə də 40'ın içərisində bayaq 16 yazmışdıq. 2 dəfə tam olaraq yerləşir. 32 eləyir. Yerdə nə qalır? 8. Həmən 8'i bizə qaytardı. Aydındır. Bu da elə bil o 2 slash ilə bölünmənin tərsidir. Tam əksi. Tam hissəni atır, qalığı qaytarır. Bu bizə çox yerdə, yəni riyazi şeylərdə çox kömək olur. Məsələn, əbob, əkobu tapmaqda bundan istifadə edirlər. Ən sadə belə, ən primitiv bir şey göstərim də. For döngü yaradıram. Döngülərə gələcək, yenə biraz qabağa qaçıram. Amma bu nümunəni göstərmək üçün lazımdır da. 100'e qədər. Print. Belə bir təkrarlanan bir əməliyyat çıxartdım. Yəni döngü deyirlər buna. Döngü hər dəfə i-nin dəyərini dəyişir. Bir-bir artıra-artıra gedir. Hər dəfə artırırdıqca da içərdəki, daxili blokundakı printi icra edir. Sonra növbəti addıma keçir də. Fikir verirsiniz, i bir dəfə 0 olub. Bir dəfə 1, 2, 3, 4, 5, 99'a qədər getmişik. Yaxşı, mən istəyirəm ki, indi təkcə tam ədədlər cüt ədədlər print olsun. Hamısı yox. 0-dan 99-a qədər yox. Ancaq cüt ədədlər. 0, 2, 4, 6, 8 və s. 0-ın özü cüt deyil düzdür. Amma 2-yə bölünəndə... Onu necə eləyərik? Bayaqki o qalı bölünmə ilə. Deyirəm ki, i-nin dəyərini 2-yə böl. Əgər qalıq 0-dırsa, onda print elə. İ-nin i dəyişəninin içində nə varsa, onu 2-yə böləndə qalığı 0 qayıdırsa və bu bərabərlik doğru olursa, if öz daxilinə buraxacaq da, öz daxili sandıq açılacaq, içərdəki print icra olunacaq. Yox, qalıq 0 deyilsə, onda bu müqayisə false olacaq və biz bu print icra olunmayacaq. İndi bunu run eləyək, fikir versiniz, 0, 2, 4, 6, 8, 10, 12, belə, ancaq cütlər. Yaxşı deyirəm ki, indi sıfıra bərabər olmayan, bu da bərabər deyil müqayisə operatorudur. Buna da gələcək vaxtı çatanda, amma indi nümunə kimi deyirəm də. Əsas bu bölünmənin mahiyyətini izah edirəm ki, bizə harada lazım ola bilir. Ən bəsit yerini göstərirəm. İndi də ancaq tək ədədlər. 1, 3, 5, 7 print elədik. Aydındır. Bu bölünmə deməli nə inədir? A, 40, 16. Deməli, bu bölünmə bizə qalıq hissəni qaytarır. Vurma əməliyyatı. X ilə yox. Çünki X özü variable adı ola bilər də. Yəni, o X burada istifadə olunmur. Ulduz işarəsi proqramlaşmada vurma əməliyyatını icra edir. 40-ı 16-ya vuranda 640. Bir də var, 2 ulduz. 2 ulduz qüvvətə yüksəltməni eləyir. Bu, biraz böyük rəqəm alınacaq deyə mən kiçiklərdən başlayıb. 4, 2. Bu nə deməkdir? A-da 4 var, B-də də 2 var. 4 üstü 2 deməkdir. 16 alacaq. Belə də yaza bilərdik də. 4-ü vuraq. 4 üstü 2. 1 ulduz olsa vurma əməliyyatıdır. 8 eləyir. 2 ulduzdur deyə qüvvətdir. Qüvvətə yüksəltmə. Kvadrata yüksəltmə deməyək də qüvvətə yüksəltmə deyə. Çünki burada 2 yox, 3 də ola bilərdi. Onda kuba yüksəltmə olmur ki. 4 də ola bilər. 4 üstü 4. 4 üstü 1000. 100. Biraz uzun rəqəm alınacaq. Ha, belə. Aydındır. Deməli, tək ulduz nə iş görürdü? Vurma əməliyyatı. Cüt ulduz qüvvətə yüksəltmə əməliyyatı eləyir. Eyni şeylər JavaScript-də də keçərlidir, bölmədən başqa. Başqa hansı riyazi operator qaldı yaddan çıxan? Məncə, hamısı məlumdur. İndi gəlin, bunu belə nümunə ilə istifadəsini göstərək də. A-nın içərisində 10 var.
Mən deyirəm ki, mən indi necə eləyim ki, A'nın dəyərin, A'nın içində nə varsa, onu 2-2'yə bölüm təzdən A'nın özünə mənimsədim. Bunu əgər kim bilirsə, bu işarə son yazdığımızı verir bizə. Yox, yox. Son yazdığımız qüvvətə yüksəltməkdir. Siz alt xət kimi görürsünüz. Səkinə xanım. İki ulduzdur burada. Qoy biraz böyüdüm də bura. Belə görsən eyr indi. Yəni 4'ü 100 qüvvətinə yüksəltmişik. Riyaziyyatda var ya 4 üstü 2, 4 üstü 100. Qüvvətə yüksəltmədə bildiyimiz. Yaxşı, riyaziyyatı biraz yaxşı olanlar desin mənə, kök altını necə alım? Misal üçün, 4 kök altı. Məllim, onda 2-də 1 yazacaq 100'ün yerinə. Ay, sağ ol. 1 bölək 2 və yaxud da 0 tam onda 5. Bəli. O hazır math metodlarıdır. O modullara hələ gəlmirik. Birinci Python'ın sintaksını öyrənək. Squirt var burada. Deməli, math modulu var. Import math. Bunu birinci import edirik. Sonra bu math'in içərisində hamısı var. Dirlə də baxa bilərik. Bunları siləyim. Math modulun içərisində müxtəlif riyazi əməliyyatları eləmək üçün hazır metodlar var da. Həmən o, bax, sizin dediyiniz kök altı və s. Onlar hamısı var burada. Tangens, katangens və s. Mən Python'ın öz sintaksını hələ ki keçirəm sizə. Modulları yox. Python'ın özünün sintaksını bildiyiz, JavaScript'in özünün sintaksını bildinizsə, o modullar sizə vız gələcəkdə. Yəni, gələcəkdə başqa modullar da qarşınıza çıxsa, artıq sizin üçün heç bir möcüzəvi bir şey olmayacaq, onlar sayılmayacaq. Hə, demək ki, hə, düz dediniz, 0 tam onda 5 yazsaydım, onda kök 6 sayılırdı. Qüvvət, çünki tərsidir də onun. Yaxşı, belə yazsam nə baş verəcək? Bir olacaq. Bəli, bəli. Bir alacaq. Mənim ən sevdiyim şeydir də bu. Bərabərlik. Yəni, heç nədən biz bir alırıq. Zero to one. Sıfırdır, yoxluğu birə gətirir, varlığa gətirir. Bu, biraz fəlsəfi bir şeydir, riyaziyyatdır. Mənim ən sevdiyim bərabərlikdir də bu. Maraqlı bir şeydir. Davam eləyək. Başqa nə əməliyyat var? Hə, indi qaydaq sual. Eşad məhəm, icazı olar. Buyurun, buyurun. O, gözəl bir yanaşma dedizə, heç nədən bir almaq. Bəli. H2O var, H2, hidrogen oksigen ikisi də yakıcı maddədə, amma şey söndürən maddə yaradır. Söndürən maddə yaradır. Bəli, Allahın yaratdığı var ilə. Düzdür, düzdür. Sağ olun, məni. Təşəkkür edirəm. Demək, bax, A dəyişəninə 10 mənimsətdik. İndi mən istəyirəm ki, elə bir riyazi əməliyyat yazım ki, A dəyişəninin içində, demirəm, 12-yə bölüm. A dəyişəninin içində nə varsa, bax, həmən şeyi 2-yə bölüm təzdən A-nın özünə mənimsədim. Bunu necə eləyə bilərəm? Kim bilirsə yazsın. Sualınızı bir dənə zəhmət olmasa bir də təkrar edəriz də. A dəyişənim var. İçinə indi gözümüzlə görür ki, 10 vardır. Amma hər şey ola bilər də. Mən bunu dəyişib belə bir rəqəm də yaza bilərəm. A-nın içində nə varsa, A boş qabın içində nə varsa, onu 2-yə bölüm, təzdən A-nın özünə mənimsədim. Bunu necə eləyə bilərəm? Yox. Yaşar bəy yazıb ki, A bərabərdir B. B haradadır? B neş? Biz təyin eləmişik ki, yoxdur bu. Bir dənə A var əlimizdə. Yaxşı, siz deyirsiniz ki, belə eləyək də. Yəqin ki, bunu demək istəyirsiniz. A bərabərdir. A bölə. Hangi kim yazıb? Azərbəy. Vüsal bəy, halaldır. Düzdür. Azərbəy, amma siz elə bir bərabərliyi düzgün qoymamışsınız da. Müqayisə bərabərliyi qoymuşsunuz. Mənimsətmə bərabərliyi qoymalıydıq.
Burada yazıram A bərabərdir A bölünsün 2. Deməli interpretator nə edəcək? Mən bayaqdan iddia edirəm ki, interpretator soldan sağa oxuyur da. Bəli, interpretator soldan sağa oxuyur, amma dərhal icra eləmir. Parçalayır hissələrə bir ifadəni də statementi. Baxır ki, əgər bu mənimsətmə əməliyyatıdırsa, onda mənimsətməyə dərhal çalışmır. Mənimsətməyə dərhal çalışmır. Gedir birinci bu bərabərin sağ tərəfindəkiləri icra eləyir. Onun nəticəsini alandan sonra həmən nəticəni soldakı dəyişənə mənimsədir. Yox, Əsgər bəy, belə bir bərabərlik yoxdur. Yəni ki, siz yazmışsınız. Bir dəqiqə. Yazmışsınız. B, A bölünsün 2 bərabərdir. A. Belə bir şey yoxdur. Belə yazsaydınız, hə, doğru olardı. A'nı 2'yə bölürük. Bərabərliyin sağ tərəfində A 2'yə bölünür. Nəticə nəsə olacaq. Təzə bir şey alınır. Həmən o təzə bir şey mənimsənəcək B dəyişənində. Yəni B dəyişəni yaranacaq və ona mənimsənəcək. Zamanlama fərqini tutaq. Amma belə bir şey yoxdur. Yəni bu artıq əlavə bir şeydir. Yoxdur. Sintaksda belə bir şey yoxdur. O olmasaydı, hə, tam əla yazmışsınız. Amma mənim sualımın cavabı da deyil də, tam. Neyse, birinci bu sadədir deyə bununla devam edelim. Sonra mən dediyim cavaba gələk. Pərviz bəy, mən elə siz yazdığınıza gəlmək istəyirəm. Ona görə belə birinci sualla gedirəm ki, baxın, görüm, hər kəs cavab verə bilirmi? Başa düşür. Hə, deməli, interpretator kimi fikirləşək. Interpretator bu sətirdən sonra gəlir bu sətirə. Bu sətirdə baxır ki, təzə variable yaratmaq lazımdır. Yaradır onu. Amma içərisində nəsə yazmağa tələsmir. Deyir ki, qoy bir gedim bərabərin o birisi tərəfindən baxım, görüm. Bu operatorun, mənimsətmə operatora sağ tərəfinə baxım, görüm. Orada nə var, nə yox. Nəyi mənimsədim mən buna, bu boşqaba? Gəlir sağ tərəfə, görür ki, burada bölmə əməliyyatı var. Onda mənimsətməni hələ ertəliyir. Sağ tərəfdəki bölmə əməliyyatını eləyir. Nəticə nəsə alınacaq da, hər hansı bir integer alınacaq. Həmən integeri mənimsədir sonra, ən sonda B-yə. Bu zamanlamaya diqqət eləmək lazımdır. Bu da sintaksa aiddir və bu JavaScript-də də belədir. İndi bax, B-nin dəyəri nə olacaq? B-nin dəyəri 5, 5 tam onda 0. Yaxşı, B-nin yerinə A yazsaydım, olardımı? Təbii ki, olardı. Yəni ki, A-nın öz dəyərini götürürəm sağ. Çünki mənimsətməyə tələsmir axı interpretator. Ona görə sağ tərəfdə əməliyyat icra olunur, təzə bir şey alınır, A-nın hələ dəyəri yerində qalıb. Təzə bir şeyi, sanki elə bir bura 5.0 sonda yazılır da, alınır. Həmən o təzə bir şey də gəlib, bir də təzdən A-ya mənimsənir. Biz elə bir, bax, bu bayaqki əməliyyatı daha qısa yazmışıq da. A-nı 2-yə bölüb B-yə mənimsətdi, sonra B-nin dəyərini təzən A-yə mənimsətdi. Bunu daha qısa belə yaza bilərdik də. Elə birbaşa sağ tərəfdə belə də yaza bilərdik. Aydın oğul, yəni çətin bir şey deyil də, qəliz bir şey deyil. Amma bundan da qısası var. Belə yaza bilərdik. Bu, ən qısa bölmədir. Burada nə baş verir? Eyni bayaq burada nə baş verirdisə, burada da həmən şey baş verir. Əgər bu sizə oxunaqlı deyilsə bu cürə yazılma, onda bundan çox rahat istifadə edə bilərsiniz. Heç kimdə sizi qınamayacaq. Amma yox, belə yazılış sizə daha oxunaqlı gəlirsə, problem yaratmırsa, bu ən qısa yazılışıdır. A-nın öz dəyərini 2-yə bölüb təzdən özünə mənimsətmək. Və yaxud da A-nın öz dəyərinin üzərinə 2 gəlib təzdən özünə mənimsətmək. Bu iki yazılış ekvivalentdir. A-nın öz dəyərindən 2 çıxıb təzdən özünə mənimsətmək. Bu iki yazılış ekvivalentdir. Bütün o operatorlar var idi, bayaq izah elədim. Bölmə, vurma, çıxma və s. On hamısını bu şəkildə qısa yaza bilərik. Vurma əməliyyatı, qüvvətə yüksəltmə, bölmə, cüt bölmə. Sanki elə bil, daha qısa yazılışıq da özünün üzərində əməliyyat aparıb, bir də özünə mənimsədirik. Aydın da bunun haqqında sual var, qaranlıq qalıb, nəsə. Kiməsə aydın olmamaq var. Bir də, dostlar, sizə belə bir şey deyim.
Təzə başlayanlar həmişə 3 dənə böyük çaşqınlıq var da. Bunu mən bütün düşərgələrdə deyirəm. 3 çaşqınlıq olur. Birinci çaşqınlıq odur ki, deyəsən hər kəs başa düşür, mən başa düşmürəm. Və ondan görə də utanır sual verməyə ki, birdən deyərlər ki, bu bizdən daha ağılsızdır da. Amma elə deyil. Bəlkə də elə ən necə deyim, ağıllı sizsiz və yaxud da bəlkə də sizlə bərabər də elə utananlar var, sual verməyə çəkinir ki, birdən. Yəni, qınaqdan qorxmayın. Rahat şəkildə suallarınızı verin və bu halda normaldır. Bu, Əkbər bəy, bir dəqiqə gözlüyüm, mən tam fikrimi çatdırım, ondan sonra sizin sualı qayda. Yəni, belə şeylər eləməyin. Əgər kimisə sualı varsa, çəkinməyin, verin. İkinci çaşqınlıq nə olur? İkinci çaşqınlıq olur ki, deyəsən, yəni bir müddət öyrənə-öyrənə gəlirsən, baxırsan ki, hə, əla gedir. Amma elə bir dövr gəlir ki, sanki elə bil, bildiklərini unudursan, bir anda elə bil ki, unudursan, onda da həvəsdən düşmək olur, yəni çaşqınlıq yaşanır. Həmin periodu, o çox çəkmir o period, bir neçə gün və yaxud da bir neçə həftə çəkir. Onda, yəni, əbəs yerə özünüzü həvəsdən salmayın. O periodda başa düşün ki, o hamıda baş verir. Yəni, o düşüb qalxmalardır da. O periodda da, yəni, normal qəbul edin onu. Nə baxsa başınıza gəlsə. Üçüncüsü də, biz gedirik də, yəni, indi öyrənə-öyrənə gedirik. Biz elə bilirik ki, yəni, həm yol uzundur, həm də ki, getdiyimiz məsafə, qısa, yəni, çox az yol getmişik. Bizim indi öyrənə-öyrənə getdiyimiz yol sizin üçün gözü bağlı gedirsiniz sanki bir yolu və bilmirsiniz nə qədər yol qət eləmişsiniz və nə vaxt dayanasınız. Ona görə həm şey ola bilər, sıxıcı ola bilər, həm də ki, getdiyiniz yolun məsafəsini bilmirsiniz. Maraqlı bir kino atırıb, yəni kino atırıbı var idi fragmenti. Orada deməli, trener öz məşqçi, yəni öz tələbələrinin gözünü bağlayır, beysbolçulardır da. Elə bir məşq növü var. Deyir ki, sən 40 fut əlləri üstündə yolu yeriməlisən, amma onun da belində başqa bir məşq yoldaşı oturmalıdır, o şəkildə yeriməlisən. Söz bir 10 fut getmək olur, amma ondan artıq gedəndə artıq əzələlər başlayır yanmağa, ağrımağa. Amma gözünü də bağlayıb. Deyir ki, 40 fut yol getməlisən. Bu da gedir, gözü bağlı getdiyinə görə bilmir nə qədər məsafə gedib. Yəni, çox əziyyətlə, yəni sonda, elə bir axırda məşqisi deyir ki, çatdın, bu artıq heç bir taqəti qalmır. Amma gözünü açanda görür ki, 40 fut əvəzinə bütün stadionu gedib. Görə bilmədiyinə görə bilməyib nə qədər məsafə gedib. Elə də bax, öyrənmək elədir. Öyrənmək biraz ağrılı, acılı yoldur. Nə qədər öyrənsək də biz elə bilirik ki, yenə də az bilirik, yəni az məsafə getmişik. Amma sonda bir dəfə çönüb arxaya baxanda baxırıq ki, hə, gör, yəni, sən demə əslində nə qədər şeylər öyrənmişik, nə qədər məsafə gəlmişik. Yəni, maksimum çalışın özünüzü tonusda saxlayın, özünüzü motivator olun, öyrənmək acılığınızı heç vaxt itirməyin. Onda yaxşı olacaq və sual vermək acılığını itirməyin. İndi kimsə sual bayaq əlini qaldırmışdı, üzrüksəm ad yaddan çıxdı, kimsə sual vermək istəyir, yoxsa yenə təsadüfən basılmışdı. Okey, davam eləyək. mən idim, ta sualım yoxdur. Oldu. Aha. Bura qədər əla operatorları, yəni rəqəmlər üzərindəki operatorları bildik. İndi JavaScript-ə gələk. JavaScript-ə də yəni demək olar ki, hər şey eynidir, bir dənə şeydən başqa. JavaScript-də də, yəni, qüvvətə yüksəltmək var. Tək ulduz vurma əməliyyatıdır, cüt ulduz qüvvətə yüksəltmədir. Amma bir dənə fərq Python-dan bölmə əməliyyatındadır. Səbəb də yenə zəif tiplilik ortaya çıxır burada. Zəif tiplilik nə idi? Dünənki dərsdən demişdim. Avtokonvertasiya məsələsi. Python-da tək bölmə, tək, yəni slash-lə bölmə bizə istər bölənlər integer olsun, istər kəsr olsun, yenə də bizə kəsr qaytarırdı.
JavaScript elə deyil. JavaScript nə vaxt ki nəticə kəsr olacaq, onda kəsr qaytarır. Nə vaxt ki nəticə tam olacaq, onda tam qaytarır. Ona görə burada iki dənə bölmə yoxdur. İki dənə bölmə yoxdur. Bunu da kommentariya kimi gördü. Çünki iki dənə slash artıq kommentariya sayılırdı. Yəni buradan o tərəfi də kommentariya. Yəni tək onu görür. Aydındır. Yəni JavaScript-də və çünki özdə JavaScript-də integerlə float ayrı-ayrı deyil. Yəni ki ikisinin də type-ına baxsaq, type of 5 number qaytarır. Type of 5 tam onda 5 o da number qaytarır. Yəni ayırmır bizim üçün ki, bu float-dur yoxsa integer-dir. İkisi də bizim üçün number-dır. Ona görə bölmədə də o şeyi nəzərə almır. Əgər tam bölünürsə, tam qaytarır. Kəsr olaraq bölünürsə, kəsr qaytarır. Bu mənim xoşuma gəlmir açığı. Yəni yaxşı olardı ki, istəyəndə tam, istəyəndə kəsr qaytarsın. Amma digər operatorlar burada da, yəni qalan hamısı eynidir. Belə bölünmə, nə bilim, vurma əməliyyatı, cüt vurma, üstə gəlmə, çıxma və s. Yorulmamısınız? Yorulmamısınızsa, indi təzə bir data tip haqqında danışaq. Təzə deyil, dünən onun haqqında danışmışdıq, amma bugün biraz geniş danışmaq istəyirəm. 20 dəqiqəmiz qalıb əslində bitməyinə, amma 10 dəqiqədə artıq danışa bilərəm də, çünki 5-7 dəqiq ara vermək olarmı? Əsgər bəy, aha, buyurun. İcazənizlə istəyirsiniz o yeni məsələni gələndə hesablar. Mən bir dənə sual verim. Bəlkə başqa yoldaşların da sualı var. Aha. Var mı? Olar. Mən əslində sual cavabı dərsdən sonraya salmaq istəyirdim. Amma olar. Yaxşı. Onda mən stringlər keçmək istəyirdim. Stringlərə aid başqa bir teoretik bir məsələni bugün deyəcəm. Sabah stringlərin özündən daha geniş məşğul olarıq. Oldu. Buyurun. Siz onda sual qalsın. Siz qarana sorun. Hə, zəhmət olmasa. Buyurun. Tak. Keçək məncə də. Hə, keçək. Əsgər bəy, onsuz da bitirəcəyik. Yəni, sonra sual cavaba keçəndə istəsəz fasilə verərsiniz. Biraz da dözün, yaxşı olacaq. Tak, deməli, stringlərə gələk. Stringlər, yəni, maşın deyirik ki, kompüter, bütün cihazlar, yəni hesablama cihazları, sıfırlarla birlərlə işləyir də, düzdür mü? Yəni, dolayısı yolla biz deyə bilərik ki, maşınlar rəqəmlərlə işləyir, hətta tam ədədlərlə işləyir. Yəni ki, bizim riyaziyyatda istifadə elədiyimiz tam ədədlər var, 10, 100, 5, 10 və s. Söhbət tam ədədlərdən gedir. Maşın o ədədlərlə işləyir. Yəni, sıfırla sadəcə biz bu ədədləri onluq say sistemində insan istifadə edir də. İnsan olaraq biz dərslərdə uşaq vaxtdan bizə öyrədiblər ki, onluq say sistemində biz bunları yazırıq. Maşın isə onu ikili say sistemində yazır. Yəni, uşaq vaxtdan məktəbdə bizə keçsəydilər ki, misal üçün, 10 əvəzinə 1, 0, 0, 1, 1, 1 belə bir şey yaz. Belə bir şey, onu bizə belə təqdim eləsəydilər. Nə bilim, 4556-nı belə təqdim eləsəydilər. Bizim beynimiz təbii ki, buna öyrəşərdi. Bu şəkildə artıq hesablamalarımız eləyərdi. Maşın bu, bizim istifadə elədiyimiz tam rəqəmləri sadəcə kilit say sistemində istifadə, yəni kilit say sistemində başa düşür və hesablayır. Maşın integerdən işləyir, vəssalam. Hətta float var, float, kəsr ədədlər. Kəsr ədədləri belə tam ədədlərlə icra eləyir. Yəni, prosesorların əvvələr co-prosesor var idi bir dənə onun yanında. Floatları hesablardı. İndi birbaşa CPU-nun içərisində o mexanizmi qruplar. Kəsr, mantissa və digər hissənin adı yadından sonra. Yəni, o hissələrə ayrı-ayrıca prosesor. Yəni, bir float-u hesablamaq üçün, misal üçün, 5 tam onda 5-in üzərinə
nə bilim 10 tam 10-dakı gəlmək üçün götürür 5-in tam hissəsindən kəsir hissəsini, ayrıca hərəsini bir sərbəst bir integer kimi götürür. Nə bilim bunu da xüsusi elə bil alqoritmə var da computer science oxuyanlar daha yaxşı biləcək. Və yaxud da computer mühəndisliyini. Yəni o hissələri tam ədəd kimi götürür. Hesaplayır, sonra da onu bir də təzdən birləşdirir. Bax, belə bir iş görür. Yəni, kompüter əslində tam ədədlərlə işləyir. Sadəcə kili sayı sisteminə çevirir. Bir rəqəmi, yəni bir dəyəri, tam ədədi biz müxtəlif sayı sistemlərində necə görə bilirik? Onun bir dənə balaca bir hesablanma formulası var. Gəlin, mən sizə onu göstərim də tez. Bir dəqiqə özür istəyirəm. Tamam, silim, necə silim. Aha, indi yazımız üçün də qara seçək. Və bunu da gizlədək. Deməli, hər hansı bir rəqəmi, misal üçün 10-u, və yaxud da 10 haqqında çox danışırıq. Yəni, bunu nəsələ qaralıyaq. Deyək ki, 7-ni mən ikili say sistemində, 7 onluq say sistemində biz insan, by default 7 deyirik də biz. Əslində, 7 dəyər olaraq 7 var, amma biz onu onluq say sistemində beynimiz qəbul edir. Əslində o dəyər başqa say sistemlərinə də çevirsək, yenə də 7-dir. Onu necə çevirə bilirik? 7-ni 2-li say sisteminə çevirmək istəyirik. 2-yə bölürük. 2 7-nin içində neçə dəfə yerləşir tam olaraq? 3 dəfə. Qalıq nə qalır? 1 qalır. 1-i yazırıq kənara. Sonra 3-ün içində daha doğrusu 3-ü bura yazmalıydım. 3-ün özünü də 2-yə bölürük. 3-ün içində 2 neçə dəfə yerləşir? Tam olaraq 1 dəfə 1 qalıq qalır. Həmən 1-i bura yazırıq. Ən sonda, yəni 1 2-yə bölünmədiyinə görə 1-in özü də gəlir bura. 7-nin özü ikili say sistemində 100, yəni 3 dənə 1-dir. Bu şəkildə hesablanır. Təzdən bunu onluğa çevirmək istəyiriksə, hər bir birin özünü deməli yerləşmə sırasına görə təzən 2 üstü neçənci sırada yerləşir? 0. 2 üstü 0. Üstə gələk. Bunu da vururuq. Bu biri də vururuq 2-yə. Üstü 1. 2 üstü 2 və s. Bir də bunu təzən onluğa çevirmək üçün bu şəkildə edirik. Başqa say sistemləri də var, amma kompüter o say sistemlərində fikirləşmir, nə də insan fikirləşmir. 8-lik say sistemi var, onda 8-ə bölə-bölə gedirik. 16-lıq say sistemləri var. Özümüzdən say sistemi deyə bilərik. Deyək ki, mən misal üçün 500-lük say sistemində işlənmək istəyirəm. Onda 500-lük, yəni 500-ə bölə-bölə getməlisən. Ki, o düzgün, yəni doğru bir yanaşma deyil. 16-lıq say sisteminə filan da girişmək istəmirəm. Orada A, B, S deyilən şeylər var, dəyərləndirmələr var. Onun nə səbəbə olduğunu vaxt çatdırsaq deyərik. Ya dərsdən sonra onu izah edərəm. Əsas odur ki, yəni bildik ki, dəyər olaraq rəqəm var, anlayış dəyər olaraq tam ədəd var, amma insan onun onluq say, onluq variantını işlədir, onluq say sistemində onun daha yaxşı qavrayır, daha yaxşı tez hesablaya bilir. Maşın isə onun eyni şeyin ikili say sistemi variantını daha yaxşı hesablaya bilir. Aydındır. Demək ki, maşın ancaq tam rahatlıqla deyə bilərik ki, maşın ikili say sistemindən işləyir. Maşın ikili say sistemi, daha doğrusu integerlərlə, tam ədədlərlə işləyir. Buna aid kimsə sualı yazır. Elşad bəy, kurs tam bitdikdən sonra sizinlə 5-də dəqiqəli şəxsi danışa bilərik ki, bəli. Təbii. Hə, əla, kəsr ədədini də bildik necə hesabladı. Kəsr ədədini də bildik necə hesablandı.
tam ədədlər onsuz da bilirik necə işləyir, yəni prosesor necə fikirləşir. Bəs stringlər, yazılar. Biz insan olaraq yazını bilirik. Nədir? Yazıdan istifadə edirik informasiya kimi. Bəs maşın integer bilir. Yəni maşının bir dənə bildiyi tam ədədlərdir. Yazıları necə başa düşür? Bax bu problemlə hardasa bir 40 il bundan qabaq, indi mən dataları, yəni tarixləri tam dəqiq yadımda saxlaya bilmirəm. Təxmini deyirəm. Yəni bir heç olmasa bir 40 il bundan qabaq bu problemlə Amerikada kompüter alimləri qarşılaşıblar. Kompüterlərin ilkin hələ təzə-təzə çıxan vaxtlarıdır da. 40 il 50 il bundan qabaq rastlaşıblar. Deyirlər ki, rəqəmlər əla, bəs hərfləri nə edək? Onda deyirlər ki, gəlin bir özümüzdən bir cədvəl yaradaq. Cədvəl yaradaq. Bu cədvəlin deyirlər, gəlin özümüzdən bir cədvəl quraq. İstifadə eləyəcəyimiz bütün simvolları o cədvələ yazaq. Kiçik A, böyük A, kiçik B, böyük B, nə bilim, nöqtə işarəsi, slash, biraz pis yazdım, slash, nə bilim, toplama işarəsi, sual işarəsi, dollar işarəsi və s. Nə qədər belə deməli, simvollar var Amerikada istifadə olunan, onların cədvəlini tutaq və hər birinin qarşısına rəqəm yazaq. Misal üçün atıram, yəni sıralarını düz yazmamışam. Deyək ki, kiçik A-nın rəqəm qarşılığı olsun 1, böyük A-nın rəqəm qarşılığı olsun 2, 3, 4 və s. 127 dənə belə simvol sığışdırırlar o cədvələ. 127 dənə. Və deyirlər ki, bu 127 hər bir hərfin öz rəqəmi oldu mu? Bu rəqəm də nədir? Integer deyil, tam ədəd deyil. Maşına deməli, hər hansı bir simvolu tanıtmaq üçün onun əslində biz rəqəm qarşılığını veririk. İndi biz götürüb, bax, bu dillərdə Elşad yazanda nə edir interpretator? Götürür əslində maşına, prosesora, RAM-ə, prosesora da RAM-a da. Nə edir? Götür E-nin o cədvəldəki rəqəm qarşılığını götürür, yazır. L-nin götürür rəqəm qarşılığını yazır. Hətta probel var. Bura mən probel qoydum da. Məsafə, space. Bu probel özü belə bir simvoldur. Görsənməyən simvoldur. Onun belə rəqəm qarşılığı var. O gedib RAM-də həmən o rəqəm qarşılığı bu dəqiqə saxlanılır. Prosesor onu götürüb icra eləyəndə onun rəqəm qarşılığından işləyir. Çünki başqa bir şey tanımır. Prosesor, kompüter. Aydındır. Ən böyük cədvəli, ən böyük simvolun, yəni ən axır cədvəldəki ən axırıncı simvolun maksimum şeyi uzunluğu, yəni rəqəm qarşılığı olacaq 127. Düzdürmü? 127 rəqəmini ikili say sisteminə çevirsək, bu eləyəcək 7 dənə 1. 7 dənə 1. 7 dənə, daha doğrusu 7 dənə mi, yoxsa 8 dənə 1 eləməlidir? 7 dənə 1 eləyir. 7 dənə 1 eləyəcək. O 7 dənə də 1 nə deməkdir? 8, 7 bit deməkdir. Də hər bir 1, hər bir 1 yaxud da 0, 1 bit sayılır. Dünən demişdim onu. 8 dənə bit bir yerdə 1 bayt sayılır. 1 bayt da nədir? O RAM-ın içindəki qutucuqlar var. Onun tutumudur. Demək ki, hər bir simvolu biz RAM-də 1 dənə baytda saxlaya bilirdik qədim zamanlarda. RAM-ın 1 dənə xanasını, 1 simvolun məlumatını, rəqəmini saxlamaq üçün istifadə edə bilirdik. Bu cədvəlin adına dedilər, yəqin ki, eşitmişsiniz, nə vaxtsa. ASCII. Eşitmişsiniz, ASCII cədvəllər.
Word-də filan qarşılaşarsınız yəqin ki, şriftin şeyini dəyişəndə, şrifti dəyişəndə eləyəndə belə şeylər çıxırdı qabağımıza. Mən bilmirəm, çoxdan da Word istifadə eləmirəm deyə. ASCII-cə, bu cədvəlin adını qoydular ASCII standartı. Bunun açıqlaması da var. Association, nə bilim, nəsə. Əsas odur, bu cədvəlin adı ASCII-dir. Sonra baxdılar ki, yox, 127... amma bu cədvəli tərtib eləyəndə, onda deməli, prosesorun deməli, razriyadı da, yəni ki, prosesorun içindəki registrlarda 127, yəni 1 byte saxlaya bilirdi. Daha böyük deyil idi. Yəni ki, 8 bitlik. İndi biz 64 bitlik deyirik də, sistemimiz 64 bitlikdir. O da nə deməkdir? Yəni, bir registrdə sən 64 bit məlumat saxlaya bilirsən. Bu da eləyir 4 byte. Yox, 8 byte. 8 byte-lıq məlumat saxlaya bilirsən bir registrdə. O vaxtı 1 byte-lıq məlumat saxlaya bilirdilər deyə. Bu cədvəl tam bəs eləyirdi ki, o prosesor onu götürüb üzrə elə bilirsin. Amma prosesorun razıradı artdı, 2 byte oldu, yəni 16 bit. Dedilər, bu cədvəldəki simvol sayını artıraq. Artırdılar 255-ə qədər. 256 yox, 255-ə. Niyə 255 deyirəm? Çünki sıralama birdən yox, sıfırdan başlayır bu cədvəldə. Deməli, təzə cədvəlin İçindəki simvol sayı 255 dənə oldu. 255 dənə, növbəti 127 dənə simvol artırdılar o cədvələ. Daha geniş oldu da istifadəsi. 255. Amma vaxt gəldi ki, kompüterlər artıq dünyada yayılmağa başladı. Bunu ruslar da istifadə elədi, ərəblər də istifadə elədi, başqa millətlər də, bir çox Avropa ölkələrində. Baxdılar ki, bunların əlifbalarında olan simvollar kompüterdə yoxdur. Yəni, bu cədvəldə onun qarşılığı yoxdur. ASCII, hələ ki ASCII-dən söhbət edirik. Unicode-a gəlməmiş. İndi gəlirəm Unicode-a. Bəli, Python-da ona da baxa bilirik. İndi göstərəcəm onu. Narahat olmayın. Baxdılar ki, demək ki, deməli, ruslar da istəyir ki, mənim əlifbamı da rus əlifbasını, kiril əlifbasını da mən ekranda görə biləyim. Onun üçün cədvəl, yəni standart yaratmaq lazımdır və o standarta görə də əməliyyat sistemlərini dizayn eləmək lazımdır ki, prosesora versiyonu istifadə eləmək. Yəni, bu cədvəllər təzə cədvəllərə ehtiyac yarandı. Onda həm də ki, kompüterlər artıq registrları artmağa başladı, inkişaf elədi və s. Onda götürdülər bu cədvəlin simvol sayını artırdılar 65.535, yoxsa 360, nəsə belə bir şey elədilər də, böyük bir cədvəl elədilər. Onun da adını qoydular Unicode cədvəli. Unicode. Nəsə də yaza bilmədim burada. Belə yazılır. Unicode. Heç o birisi tərəfə keçməyə daha ehtiyac yoxdur. Unicode. UTF-8 yəqin keçirtmişsiniz də. UTF-8 həmən o Unicode cədvəlinin bir standartıdır. Artıq ora həm Rus, həm Ərəb hərifləri 65.500 yerlik bir cədvəldir. Ora nə istəsən sığışdırmaq olur, amma əslində elə olmadı. Baxdılar ki, yox, 65 min də bəs eləmir. Misal üçün elə onun neçə minini Yapon iroqlifləri tutur da, ya Çin əlifbası tutur. Onlar üçün də tamam başqa cədvəllər çıxartdılar. Ona görə, bax, belə deməli, standartlar fərqlənir. Əsas odur nədir? Yəni ki, kökündə nə dayanır? Rəqəmi, kompüterə, daha doğrusu hərifləri yazıda istifadə elədiyimiz hərifləri, simvolları kompüterə tanıda bilmək. Onu da cədvələ qoymaq lazımdır və o cədvəldə onun rəqəm qarşılığı olmalıdır. Rəqəm qarşılığı olmalıdır ki, biz onu istifadə eləyə bilək. Bəzən olur ki, bir cədvələ görə, yəni bir cədvəldəki rəqəm qarşılığına görə
simvol fayla yazılır. Ama tezden onu açanda biz farklı böyle eybəcər bir şeyler görürük. Bunun səbəbi bilirsiniz nədir? Səbəbi də odur ki, açanda həmən simvol, yəni bizim yazdığımız əslində rəqəmdir. Yəni bir simvol yazırıq. O simvolun fayla safranit olanda o simvolun misal üçün UTF-8 cədvəlindəki rəqəmi save olur fayla. Amma açanda da bu isim UTF-8 cədvəlindəki yox, tamam başqa cədvəldəki rəqəm qarşılığını götürməyə çalışırıq. Onu da tapmayanda bizə eybəcər bir şey göstərir və yaxud da o cədvəldə həmən rəqəm qarşılığı tamam başqa simvoldur. Ona görə səhv bir şey bizə göstərir. Sözlərimiz falan belə eybəcər bir vəziyyətə düşür də. Yəqin ki, rastlaşmışıq o hallarla. Bax, Unicode məsələsi budur, arkadaşlar. 6000, hə, düz demişəm, 65536. Unicode məsələsi budur. Python və JavaScript-də də yazdığımız stringlər, sətirlər Unicode cədvəlinə görə saxranit olunur, yəni save olunur RAM-də. Görürsünüz, mən qəsdən Azərbaycan hərfləri bura daxil elədim. Rus hərfləri daxil eləyirəm. Bunu qəbul eləyəcək Python və heç bir problemdə çıxmayacaq. Səbəb də odur ki, default olaraq, yəni ki, o sətirləri gedib Unicode cədvəlinə görə qarşılığını tapır və istifadə edir. Amma əvvəl Python, indi biz istifadə edəyimiz Python'ın 3-cü versiyasıdır. Python'ın 2-ci versiyasında belə deyildi. Default olaraq stringlər əslində ASCII cədvəli idi. Unicode-a çevirmək üçün onu, yəni biz fərqli davranmalıydıq, belə deyək. JavaScript-də amma elə deyil. Amma biz elə, mən yerləri səhv saldım. Bunu JavaScript, Python tərəfdə yazmalıydım. Əslində, hədəb, onun qabanı dənilət yazsa olur Python'ın, JavaScript'in dəyişəni. Belə, buna aid sual var Unicode-a aid. Və yaxud da, ümumiyyətcə, indi nə qədər o sual, yəni o sual kimisə düşündürmüşdü ki, bu Unicode UTF-8 nədir və indi aydın oldu mu? Kiməsə qaranlıq qaldı bu cədvəl məsələsi? Yoxsa onda bugünkü dərsimiz yekunlaşmış sayılır, sual-cavaba keçə bilərik. Nicat, buyur. Nicat əlini qaldırdı. Mənim sualım vardı elə bu başa saldığınız axıncı mövzu ilə bağlı. Variable-ın içində istədiyimiz kimi Rus əlifbasından və ya Azərbaycan əlifbasından yaza bilirik. Bəs variable-ın adını da o əlifbadan istifadə edə bilirik? Yox, qətiyyən. Variable-ın adlandırma qaydaları var. Onu dünən danışmışdıq da. Ancaq ingilis əlifbasına aid olan hərflər, rəqəm və alt xətt. Bu üç kombinasiyadan istədiyimiz variable yarada bilirik. Ə-ü hərfləri istifadə edə bilmərik. Oldu, çox sağ olun. İngilis əlifbası, alt xətt, bir də rəqəm. Amma bir şərtlə ki, rəqəm əvvəldə gəlməsin. Əvvəldə alt xətt hərif gələ bilər, amma rəqəm gələ bilməz. Sonra nə istəyir gəlsin? Gələ də bilər, gəlməyə də bilər, yəni özümüzdən asılıdır. Hətta belə bir, bu da variable adıdır. Doğru da variable adıdır. JavaScript-də Python-dan bir dənə artıq simvol var orada, o da dollardır. Yəni dollar plus dollar. Yəni JavaScript-də dollar istifadə edə bilirik dəyişən adında. Necə ki, rəqəm, hərif, alt xətt istifadə edə bilir, elə də dollar da istifadə edə bilir. Bu da, bu JavaScript-də misalsın normal variable adıdır. Amma konvensiya ziddir, razılaşdırılmaya ziddir. Başa düşməyəcək ki, sonra biz bu variable-ı niyə təyin eləmişik? Onun üçün nə yazmaq üçün onu təyin eləmişdik? Aydın da, yəni mənalı adlar vermək lazım. Bəli, aydın, çox sağ olun. Amma bir şey də deyim, onu dünən deməmişdim. Dəyişən adlarında, elə Python-da da elədi, JavaScript-də də elədi. Dəyişən adları case sensitive-dir. Yəni, böyük kiçik hərflərə həssasdır. Yəni ki, name Elşad, bir də let name Elşad. Bu iki dəyişən fərqli dəyişənlərdir.
Gəlin var eləyək ki, şey olmasın, error çıxmasın. Hə, bu iki dəyişən fərqli dəyişən. Niyə? Çünki birinci simvol n böyük n-dir. Ya biz deyə bilmək, yəni belə yazım qoy daha aydın olsun da. Console log name yazsam dəyəri nədir bunun? Elşad. Yəni böyüyə kiçiyə həssas olmasaydı, onda deyərdik ki, hə name-in dəyərini burada da name yazmışıq, burada da name yazmışıq. Nə olsun ki, yəni burada böyük n-dir. Yəni dəyərini dəyişdi, indi Cəfər çıxmalıdır. Amma elə deyil. Name ayrı dəyişəndir, bu birisi name ayrı dəyişəndir. Aydındır, yəni böyük kiçik hərflərə diqqət eləmək lazımdır. Ayrı-ayrı dəyişənlər də onlar. Hətta rus dilini bilirsiniz, əgər Python-a görə bir kitab məsləhət görə bilərdiniz və yaxud sintaksisə görə lüğət kimi olan kitab eləsi varsa da. Var təbii ki, ən yaxşı mənbə olaraq Python-ın öz dokumentasiyasını, rəsmi dokumentasiyasını məsləhət görürəm. Şey kimi, spravochnik kimi istifadə eləməyə də, yəni lazım olanda tez-tez müraciət edək ki, burası necə idi, orası necə idi. Mən misal üçün şəxsin hər şeyi əzbər saxlamanın tərəfdarı deyiləm də beynimdə. Sadəcə bil ki, belə bir şey var, dəqiq hansı parametr, hansı dəyəri qəbul edirdi, onu gedib təzdən dokumentasiyaya baxırıq. Yəni, ən yaxşısı Python-ın öz rəsmi dokumentasiyasıdır. Amma təbii ki, məsləhət verəcəyim kitablar da olacaq, Əkbər bəy. Bu da yadımıza qaldı. Bir konvensiyanı da deyim, ondan lap yekunlaşdıraq. Konstant adlarını, bu da konvensiyada, yəni ki, razılaşdırılmadır community arasında. Yəni, sintaksa aid bir şey deyil. Konstant adlarını qəbul ediblər ki, deyiblər ki, böyük hərflərlə yazın hamısını. Ki, növbəti sətirlərdə mən qabağıma bu çıxsa, bilim ki, hə, bu adi variable deyil, bu constant variable-dır. Çünki balaca olsaydı, mən səhvən deyərdim, hə, yəqin adi variable-dır, yadımdan çıxıbdır də ki, onu constant eləmişəm. Götürüb ona nəsə yazmağa çalışardım və proqramımı yoxlamamış buraxardım icra olunmağa. Müştərilər də şikayətlənərdi ki, bəs biz burada filan yerdə error çıxır. Biz də qalardıq çıxılmaz vəziyyət. Ona görə deyirlər ki, konstant adlarını böyük yazın ki, elə özünüz üçün faydalı olacaqdır. Biləcəksiniz ki, harada görsəz bu neyimi istifadə eləməksiniz, biləcəksiniz ki, onun içərisində ancaq oxuya bilirsiniz, yəni dəyişə bilməyəsiniz. Python-da konstant yoxdur, yəni həqiqi qorunan bir dəyişən yarada bilmirəm də. Yəni, mən bunu böyük də yazsam, bu yenə adi dəyişəndir, içərisini dəyişə bilirəm. Kiçik də yazsam. Amma burada da həmən konvensiya keçərlidir. Deyirlər ki, əgər sən istəyirsənsə ki, name, daha doğrusu dəyiş, yəni sənin variable-ın biləsən ki, bu konstantdır və bunun içərisinə dəymək olmaz, onda böyük yaz. Const nə idi? İndi onu bir də deyim. Bax, var və let bildikdə nədir? Düzdürmü, Hamlet bəy? Bəli. Aha. Var name bu sətirdə bax, console log name. Nə çıxacaq? Elşad çıxacaq. Amma name-i təzən götürüb Hamlet yazsam, Hamlet eləsəm, elə bir boşqabın içindən Elşad sözünü attıq kənara, yerinə Hamlet yazdıq, Hamlet qoyduq. Yəni, interpretator bu sətir icra eləyəndən sonra artıq name-in içindəki dəyər Hamletdir, Elşad deyil. Fikir verirsiniz, bu console-log Elşad çıxartdı, amma bu console-log Hamlet. Yəni, buradan etibarən artıq name başqa name-dir. Aydındır də? Aha. Ona görə dəyişən, yəni bu dəyişənləri ilə dəyişən deyirik. Variable, dəyişən. Dəyişə bilirik çünki içindəki şeyləri, dəyərləri. Amma let və const yox, let və var yox, const yazsaq bunun qabağına.
artık mən neyimle, neyimin içerisine Elşad'ı koydum ve onu oraya möhkəm kilitledim, svarkaladım. Ha, bildim, başa düştüm, yadına düştü. Çıxarda bilmirəm daha. Burada Elşad görsünüz, yox, heç bir şey icra olunmadı. Aydınlık konstant, konstant edilir, değişilmez. Python'da o interpretator səviyyəsində konstant yoxdur. Qoruya bilmirik variable'ımızı interpretator səviyyəsində, ama konvensiyaya göre deyirlər ki, böyüklə yazın ki, özünüz deyib onu dəyişməyəsiniz də. Aydındır. Geçtiğimiz derslerin videosunu göndərirəm. Dünənki videonu bugünkü dersin dəvət məktubunda göndərmişəm. İmanınızı yoxluyun, zəhmət olmasa. Yoxdursa deyin, yenidən göndərim. Sabah 6-cı gündür, yoxsa bazar günüdür. Sabah 6-cı gündür, sabah yenə 7-də qoşulacaq. Bir dənə bazar, bu bazar saat 12-də başlayıb 2-də qutaracaq. Azər bəy, zəhmət olmasa indi sualınızı verin. Siz özür istəyən bayaq. Emin Həsənov yazıbdı, müəllim, icazənizlə o versin, çünki səhərdən əl qaldı. Mən sonra verirəm. Buyurun, buyurun. Çox təşəkkür edirəm, Azər müəllim. Qısaca bir şey soruşacağım sadəcə. Bayaq bir qardaş soruşdu ki, bəs biz onu öyrənə bilərikmi ID olan kimi? Sadəcə biz onu normalde char-la öyrənəcəyik, yoxsa o type of kimi əlavə bir şey var? Hə, o yaxşı yadıma saldınız. Bir simvolun Python, hə, Python'dayıq da. Bir simvolun rəqəm qarşı, o cədvəldə olan rəqəm qarşılığını biz bir dəqiqə saxlamamsa indi bir dəqiqə dəqiqləşdirəcəm. Yox, indi deyildi. Bax, hə, ord yadıma düşdü. Ordla biz B-nin o cədvəldəki yeri də rəqəm qarşılığı da, yəni 98-dir. A'nın rəqəm qarşılığı 65-dir, böyük A'nın. Kiçik A'nın ki 97-dir. Nə bilim, nöqtənin 46, probelə baxaq. 32. O cədvəli biz buradan belə görə bilirik. UTF table. İnternetdə var hər yerdə onun şey cədvəlləri. Çox yerlərdə var. Yəni hansı simvolun hansı rəqəm qarşılığı olduğunu bilmək üçün bu biraz qarışıq cədvəldir. Gəlin daha yaxşı cədvəl tapaq. Belə bu da. Əslində 65.565 simvolu bir böyük cədvəldə göstərmək çox olar. Ama burada şey eləyiblər, bax, qruplara bölüblər. Misal üçün, basic latin, adi latin əlifbası bu şəkildə qarşılığı, yəni cədvəlini görə bilirik. Sonra, misal üçün, kiril əlifbasına aid olan onların cədvəlini görə bilirik bu şəkildə. Amma rəqəm Unicode number 473 misal üçün. Amma belə internetdə doludur, amma biz Python'da təbii ki onu belə ordla görə bilirik. Bu elə bil ord nəyir? Götürür simvolun özünü, yəni simvolun cədvəldəki integer qarşılığını qaytarır. Yaxşı, integeri simvola necə çevirək? Character, belə bir funksiya var. Misal üçün, 56 görək, o cədvəldəki 56-nın qarşılığı hansı simvol olunur? 8. Söz 8 var. O da simvoldur da. Mən yazırdım, yəni 33 əslində həmən bildiyimiz 33 deyil. Söz 33-dür. Niyə elə deyirdim? Çünki bu üçün o cədvəldə rəqəmi integer qarşılığı başqadır. Gəlin 65 yazaq görə bu
Nereyeceğim? Ha, büyük A qayıtdı. Aydındır. Elə. PDF-ləri də göndərərəm. Problem yoxdur. İndi Azər müəllim kim sual? Dərs bitib, yeri gəlmişəm. Artıq dərsimiz bitib. İndi sual-cavab bölməsidir. Əgər yorulan varsa, tərk eləmək istəyən varsa gedə bilər. Videonu göndərəcəm yenə. Bugünkü kimi gec olmayacaq. Biraz tez göndərəcəm. Amma qalıb yenə də məndən sual-cavab eləmək istəyənlər varsa mən hələ Eşad Bey, mənim bir xahişim var. İki sualım olacaq. Slaytı da göndərmə imkanınız olar mı? Yani var, var. Elə Turan Bey yazıb o barədə. Göndərəcəm, slaytları da göndərəcəm. Təşəkkür edirik. Bir də bu konvensiya dediniz. Konvensiyanı kim ortalığa qoyur? Məlim, community də, belə deyək də, community cəmiyyət. Bu, misal, Python cəmiyyəti var. Böyük community-dir. JavaScript də onu kimi böyük community-dir. Adətən belə başlayır da, bir neçə nəfər öz arasında bir bəzi qaydalara riayət eləyir. Sonra bu başlayır yayılmağa, ondan sonra bu standarta çevrilir. Python üçün PEP qaydaları var. PEP deyilən qaydalar var. PEP 1, PEP 2, PEP 3, PEP 8 və s. Onların hamısını internetdən rahat şəkildə tapıb oxuya bilərsiniz. Style Guide for Python. Yəni ki qaydalar çoxdur. Yəni xırda çox qaydalar var deyə mən onun hamısını həm özümdə hamısını oxumamışam. Çünki ehtiyac da olmur da hamısını bilməyə. Yox, aydındır. Mən mahiyyətində çox vaxt sərf eləyərik onu. Amma özünüz çox rahat şəkildə onu oxuya bilərsiniz. Bir də siz sağ olun, iki dili müqayisəli öyrədirsiniz. Yəni burada biz deyim, qarışdırmamaq üçün nəyə diqqət edəməliyik? Hansı ardıcılıq mı deyim və yaxud bir metod var mı ki? Bəli, qarışdırmamaq üçün siz əsas mexanizmin necə işlədiyini başa düşün. Yəni, loop necə, if necə işləyir, loop necə işləyir. Artıq sizin üçün JavaScript olmur, Python olmur, nə olur olsun, təzə bir dil gəlsin. Onda da əgər if varsa, sizin üçün çox rahat olacaq. Yəni, heç vaxt görmədiyiniz bir dildə yazılmış bir kodu qabağınıza qoysalar, siz baxan kimi biləsiniz ki, burada nə yazılıb. Əsas mənim sizə bu dəqiqə öyrətməyə çalışdığım bütün proqramlaşma dillərində olan əsas anlayışlar var. Özək, sütun, onurğa. Bax, onları tam başa düşməyə çalışın. Təşəkkürlər. Müqayisəli niyə eləyirəm? Müqayisəli ona görə eləyirəm ki, siz, yəni, mənim əsas dərdim sizin bunu əzbərləməyiniz deyil. Mənim əsas dərdim daha geniş spektrdən başa düşməyə çalışasınız. Yəni, spektri geniş tuturam ki, proqramlaşma daha yaxşı xopsun zehinlərə. Çünki müqayisəli olanda insan beyni o cürə formalaşıbdır. Müqayisəli olanda rahat öyrənir. Misal üçün, mənim bir tələbəm sadəcə, elə mənim müəlliməmin oğlu idi də, onun anası mənə dərs demişdi. Mən də onun oğluna dərs dedim. Bir müddət Python öyrəndim və öyrətdim buna. Dedi, Python çox çətindir. Sonra getdi, o Java öyrənməyə başladı özü. Və qayıtdı, dedi ki, əslində Python çox rahat diliymiş. Bunu niyə dedi? Çünki artıq müqayisə eləməyə bir şey var. Əslə, Python-da da, Java-da da, JavaScript-də də anlayışlar eynidir. Dəyişənlər, tiplər, döngülər, conditional statement-lər, Java-da funksiya yoxdur. Lap elə funksiyalar, metodlar və s. Bunlar hamısı eynidir. Amma şey olaraq, yəni ki, müqayisə eləyə bilmirsən deyə spektrin onda, yəni baxış tərzin şey olur da dar olur. Müqayisəli olmadığına görə bəzən də ağır başa düşür. Amma JavaScript ilə Python-ı müqayisə eləyə göstərəndə orada öyrətmək istədiyim o ikisindəki ortaq anlayışlar var. O çox rahat başa düşürür. Məncə. Siz də amma mənə feedbacklər verin. Bəlkə mən metodologiyamı dəyişim. Yox, sağ olun. Ən gözəl öyrənmə metodu olsun müqayisəli metoddur və gözəldir. Mən sadəcə, yəni, belə deyim,
məsləhət istədim ki, necə qarışdırmamaq üçün nə etmək lazım. Başa düşdüm. Təşəkkür edirəm sizə. Sağ olun. Sağ olun. Xoşdur. Başqa sualı olan? Üzr hesab edin, biraz səs gəldi. Digər otaqda. Kimsə artıq səsli də danışa bilərik, çünki dərsin vaxtı qutarıb bir-birimizə elə də mane olmarıq. Kimsə nəsə sual vermək istəyirsə elə birbaşa səsli sual verə bilər. Rəşad bəy, mən bayaqki sualımı təzəni də soruşmaq istəyirəm. Bu şeylə bağlı, Rus əlifbası və Azərbaycan əlifbasının istifadəsi ilə bağlı. Bu razılaşmadır, yoxsa Python bunu qəbul edəmir, yəni yazmaq olsun. Çünki mən Jupyter-də və Python-da yoxladım, yəni üydən, ədən istifadə edə bilirəm. Siz üydən, ədən variable adında istifadə edə bilirsiniz, yoxsa... Bəli, variable adında. Misal üçün... Maraqlıdır. Bu, sizdə Python neçəncı versiyadır? 3.8. 3.8. Bu barədə açığı mən də bilmirdim. Bu mənim üçün belə sürpriz oldu, təəccüblü oldu. Oxuyaram, bəlkə dokumenta 3.8 təzə versiyadır da. 3.7 əslində təzə idi, 3.8-i də dərhal bıraxdılar. Bəlkə də bilmirəm. Yəni, təzə konvensiyada ola bilər ki. Yəni, dəyişən adlarında maraqlıdır. Ü, necə dəstək? Həqiqətən də bu dəqiqə error çıxmadı. Ha, maraqlı, qəşəng. Bunu şəxsən mənə xəbərim yoxdur belə bir şeyin gəldiyindən. Rus hərfləri də istifadə eləmək olur. Rus hərflərini mən yoxlamamışam. Siz yoxlamışsınız. Vəli, vəli, istifadə eləmək olur. Çox maraqlıdır. Görəsən, JavaScript-də elədir mi? Bəli. Çox rahat şəkildə istifadə edəm. Nə gözəl, nə gözəl. İstifadə eləmək olurmuş. Amma bunu yenə də mənim üçün biraz şey oldu, qaranlıq qaldı. Dəqiqləşdirib deyəcəm. Mən dokumentasiyadan araşdırıb, mən sizə bunu sabah lap dəqiq izah edərəm. Görün. Oldu. Sağ olun, təşəkkür edirəm, maraqlı bir şey. Mən də sizdən nəsə öyrəndim. Buyurun, Azər bəy. Sağ olun, görüşənə dək. Azər bəy getdi. Başqa kiminsə maraqlı nəsə sualı var mı və yaxud da kəşf elədiyi bir şey? Yoxdursa, onda əgər yorğunsuzsa, sağollaşaq. Varsa da yenə mənim üçün heç bir problem yoxdur, mən davam edə bilərəm. Elşad bəy, sürüstə. Aha, buyurun. Bu, əslində JavaScript ilə Node.js-in fərqi nədir? İkisi də fərqli-fərqli dillərdir. Üzr istəyirəm, mən qarışdırdım Python-la elə bildim deyirsiniz. JavaScript-lə Node.js-in fərqi nədir? Node.js interpretatordur, Node. Amma onun dəstəklədiyi dil JavaScript-dir. JavaScript dildir. Node isə o dili dəstəkləyən interpretatordur. Necə ki, o Python interpretatoru var, bir də Python dili var da. Python dilində yazdığımız kodları Python interpretatoruna veririk. O, onu icra edir. Amma digərində amma elə deyil. Digərində ad olaraq fərq edir. Node.js elə bil interpretatorun adıdır. Virtual maşının adıdır. JavaScript isə onun dəstəklədiyi dildir. Hamid bəy, oldu, problem yoxdur. İstəsəz də, yəni, sizə təzdən... Bir dəfə mən bir CV-də oxumuşdum. Yazmışdı ki, təsadüfən qabağıma çıxmışdı. Adam yazmışdı ki,
Yani ben çok ülkelerde olmuşam. Hollanda'da olmuşam, Amsterdam'da olmuşam, Amerika'da olmuşam, Chicago'da olmuşam. Belə virgül qoya-qoya yazmışdı da ki, yəni ki, güya ki başqa-başqa ölkələrdə. Belə də bir dəfə qarşıma CV-də çıxmışdı ki, yəni ki bu yazı burada Node.js-i də bilir, JavaScript-i də bilir. Mən də baxıram belə heyrətlə ki, yəni bu nə olan şeydir ki, bu belə çoxaltmaq istəyir yoxsa mənə variant gəlmək istəyir? Yox, belə deyim də JavaScript-in 2 dənə işləmə yeri var. Biri Node.js vasitəsi ilə backend, yəni terminalda istifadə edirik də. Biri də frontend, browserdə. Həqiqətən də browserdə olan obyektlər Node.js-də yoxdur. Node.js-də tamam fərqli obyektlərdir. Burada tamam, yəni built-in obyektlərdən söhbət gedir də. Sintaks olaraq eynidir. Yəni təyinatı da. Amma browserdə biraz fərqlidir. Browserdə DOM elementləri, DOM obyektləri var. Yəni document object model deyirlər də. DOM obyektləri var. Amma Node.js-də yoxdur. Belə şeylər var ki, yəni frontda biraz fərqli davrana bilirsiniz. Hə. Sintaks olaraq fərqli deyil. Yanaşma olaraq fərqlidir. Yəni obyekt, built-in obyektlərdən söhbət gedir ki, onlar bəli, Node-da fərqlidir, browserdə fərqlidir. Sağ olun, Tural bəy, Turan bəy. Hamlet bəy, siz elə yaza bilərsiniz, istəsəz. Mən burada deməyə bir yox. Birinci sualım oldu ki, o demişdiniz, deməli, göndərəsiniz bizə videonu, video materialı YouTube-dan başqa ki, biz necə sonraq eləyəcəyik özümüzə. Bir də silikanı göndərəcəkdiniz, bir də slayt və rekord verilir. Yəni, mənə məsələn, heç nə gəlməyib, bəlkə elə bildim, heç tək mənə göndərmək, yəni nəsə yanlış sualıb, amma e-mailim olmalı idi. Yox, sizə bugün bu dərsin eventi, yəni kalendarı gəldi. Bəli, gəldi. O məktuba baxın, orada həm də video, dünənki dərsin video linki də var. Hə, başa düşdüm. Hə. Bir də o yarım saatlik video demişdiniz, oradan baxıb sonra... Hə, onu hələ heç kimə göndərməmişəm, çünki Windows üçün ustanovkanı çəkib qurtarmamışam. Hə, bir də belə bir şey təklif eləmək istəyirəm, yenə özünüz bilənməzsiniz, amma məsələn... Tutaq ki, mən dəftər qoymuşam yanına bu akınaq, bəzi qeydləri aparıram. Məsələn, suallar və ya özüm üçün lazım onu qeydləri aparıram. Məsələn, təklif edirəm ki, tutaq ki, kim sual vermək istəsə, yenə sizin deməyiniz daha düzgün olar və əlavəyiniz daha düzgün, çünki siz aparsınız bu işi. Kim sual versə, məsələn, axırda versin və ya mövzu həmən tema qutaranda olsun. Çünki, məsələn, mən baxıram ki, diqqətlə baxırıq və ya siz də diqqətlə danışırsınız. Birdən tutaq ki, orta hissədə bir nəfər sual verəndə elə bir ki, razetkadan çıxırıq. Necə razetkadan çıxırıq? Top. İfşo, həzir ora köklənincə həm nə qədər vaxtımız itir və ya sualın da olur da, eləsi olur ki, dərsə adəti olur və ya olmur. Biz gedirik başqa istiqamətə, yəni əsas temadan yayınmıq. Amma bir məsələ də var, Hamlet bəy. Olur ki, sual birbaşa ilə həmən anda danışdığım mövzu ilə bağlı olur. Mövzu ilə bağlı olsa, yəni bağlı olsa, hardasa cavablandırmaq və ya şeyləmək olar. Amma içindən çıxanda hamı çıxır. Məsələn, siz çıxırsınızsa, biz vəbşi çıxırıq. Mən öz parma deyirəm, mən vəbşi rəzətkadan çıxıram. Həsən köklənməyim bir zaman alır. Aydındır. Düz deyirsiniz. İndi yəqin heç kim incimez də məndən. Əgər sual mövzuya aid deyilsə, onun üstündən keçsəm. Axıra saxlasam. Məncə biz inciməz. Çünki hamımız burada əsas olur ki, bu şeyi öyrənmək üçün burada. Sizdən öyrənmək. Gələn dəfə belə yoxlayacağım. Hər yarım saatdan bir 5 dəqiqəlik açıb sualları oxuyacağım, cavablandırıb sonra bir də davam edəcəm. Bu qayda da 2 saatdan 4 dəfə. Sonra da ki, indi kim sonda suallarını vermək istəyir, bu şəkildə sual cavab eləyərik. Oldu, əgər kimsə başqa sualı yoxdursa, sağollaşaq, sabaha qədər. Sağ olun, çox sağ olun. Sabahki dəvət linkinin üzərində həm bugünkü dərsin videosu gələcək, həm də ki, o slaydlar və digər söz verdiyim video gələcək. Çox sağ olun, müəllim, təşəkkür edirik. Sağ olun, xoşdur. Sağ olun, sağ olun. Təşəkkürlər.